pensiya qanunvericiliyində dəyişikliklər gözlənilir. Bu dəyişiklikləri zərur edən səbəblər hansılardır? Pensiya yaşına çatmadan dünyasını dəyişən vətəndaşın o vaxta qədər topladığı vəsait onun varisinə veriləcəkmi? Yeniliklər vətəndaşların pensiya əlçatanlığına necə təsir edəcək? Yaxın oturun, sabaha saxlamadan əmək pensiyasına dəyişiklik nələr vəd edir? Bu suala birlikdə cavab axtaraq. Axşamınız xeyir. Bir neçə həftədir Milli Məclisdə əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi ilə bağlı müzakirələr gedir. Müzakirələrdə dəyişikliklərlə bağlı müxtəlif təkliflərlə yanaşı müəyyən iradlar da səsləndirilir. Qeyd edək ki, əmək pensiyaları ilə bağlı qanunvericiliyimizdə son dəyişiklik 2017-ci ildə edilmişdi. Həmin dəyişiklik pensiya yaşının yeni qaydalarla hesablanmasını nəzərdə tuturdu. Əmək pensiyaları ilə bağlı əhali arasında narazılıq doğuran məqamlardan biri pensiya yaşı ilə bağlıdır. Əksəriyyət hesab edir ki, ölkəmizdə pensiya yaşı yüksəkdir. Xatırladaq ki, əmək pensiyaları haqqında qanunun 7-ci maddəsinə görə kişilərin yaş həddi 2017-ci ilin 1 iyulundan başlayaraq 2021-ci ilin 1 iyuluna dək, qadınların yaş həddi isə 2017-ci ilin 1 iyulundan başlayaraq 2027-ci ilin 1 iyuluna dək hər il 6 ay artırılır. Bununla hazırda kişilərin pensiya yaşı 65-ə, qadınların pensiya yaşı isə 62-yə çatdırılıb. Burada bir haşiyə çıxaraq qeyd edək ki, pensiya yaşının dəyişdirilməsi məsələsi hazırda gündəmdə deyil. Keçmiş postsovet ölkələrində tətbiq olunan pensiya yaşına nəzər yetirdikdə görürük ki, hazırda Azərbaycan, Rusiya və Özbəkistanla bərabər pensiya yaşının ən yüksək olduğu 3 ölkədən biridir. Elə pensiya alanlar da yaş həddinin yüksək olmasından giləylənirlər. Nə qədər o pensiya yaşının həddi az olsa, o qədər vətəndaşə xeyri var. Amma elə ki, pensiyaya çıxdın, heç olmasa işləyə də bilərlər. İmkan vermirlər işləməkə, ona görə də o pensiyaya çıxan da mənəvi qocalır, darxır. Pensiya yaşına kim işləmək olmur. Biraz azaltsalar yaxşıdır. Çünki minib düşmək də olmur avtobusa. Bizim yaşımızda heç yerə işə də götürmürlər. Pensiyaya çıxıb, öydə oturma, evdə oturub, nəvəmizlə oynayan vaxtımızda biz işə gedirik. Əlbəttə ki, aşağı salsalar yaxşıdır. 63 yaş olsa, 60 yaş olsa həm qadınlar, həm kişilər üçün yaxşı olar. Ona görə ki, o pensiyanı hansı ki planlaşdırılır 12 il, ən azı 12 il almalıdır. Və insanlar o həyatı yaşaya bilmirlər. Yaş həddi yox, çox deyil. Adam var, qadın. 78 yaşdadır, 320 manat alır. Vətəndaşlar əmək pensiyalarında varislik prinsipinin tətbiq edilməsini təqdirə layiq hal kimi dəyərləndirirlər. Mənim atam ömür boyu işləyib, belə deyək bənna, dünyasını dəyişib də, indi yaxşı pensiya alır, dünyasını dəyişib. Məsələn, onun övladını inəməlidir. Varisi məsələsi olmalıdır. Əgər həqiqətən də ehtiyacları varsa, dövlət də belə bir imtiyaz yaradırsa, nə xoş, nə gözəl, mən müsbət qarşılayıram bunu. Bu günləri çatır dövlət tərəfindən verilən 268 manat, 269 manat. Əlbəttə, nəvə üçün, övlad üçün qalması nisbətdir. Mən bunu belə fikirləşirəm. Öləndən sonra valideyn, onun aldığı pensiya məbləği keçməlidir onun həyat yoldaşına, və yaxud da ki, vərəsəsinə, onun vəsiyyəti ilə. Yaxşı qərardır, olsa laf yaxşı olur. Ötən həftə sosial sığorta stajının hesablanması qaydası da müəyyənləşib. Başnazir Əli Əsədov bununla bağlı müvafiq sənəd imzalayıb. Əmək pensiyalarının təyin edilməsi, hesablanması, yenidən hesablanması, bir növdən başqa növə keçirilməsi və ödənilməsi qaydaları bu sənəddə öz əksini tapıb. Bəs əmək pensiyaları haqqında qanundakı digər dəyişikliklər nə dərəcədə əhalinin marağına uyğundur? İslahatlarda pensiya alanlar üçün hansı yeniliklər nəzərdə tutulur? Proses zamanı yaranan mübahisəli məqamlar necə tənzimlənməlidir? Bugün sabaha saxlamayaq da əmək pensiyaları ilə bağlı islahatlardan danışacağıq.
Sabah saxlamadan əmək pensiyalarına dəyişiklik nə vəd edir sual ətrafında müzakirəmizi başlayacağıq. Və əlbəttə ki, müzakirələr keçməmişdən əvvəl, əziz tamaşaçılar, sizə müraciət edir. Ekranda gördüyünüz əlaqə vasitələri ilə mövzuya dair fikir və suallarınızı bizə yazın, biz də onları səsləndirək. Müzakirə isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Sığorta və Pensiya Siyasəti Şöbəsinin müdiri Elnur Abbasovla başlayacaq. Elnur bəy, xoş gəlmisiniz. Bugünlərdə Milli Məclisdə əmək pensiyaları haqqında qanunla bağlı dəyişikliklər müzakirə olunur. Gəlin əvvəlcə ondan başlayaq ki, bu dəyişiklikləri zəruri edən səbəblər nə oldu və pensiya siyasəti sahəsində bizi hansı yeniliklər gözləyir? Çox sağ olun. Əvvəla bu imkanı yaratdığınızdan ötürü təşəkkür edirik. Nazirlik rəhbərliyi adından minnətdarımızı bildiririk ki, belə bir geniş platformada bu islahatları işıqlandırmağımıza şərait yaratmışsınız. Qeyd edeyim ki, son dövrlər nazirlik tərəfindən vətəndaşlarımızdan, insanlardan, həm pensiyacılardan, həm də sığorta olunanlardan daxil olan müraciətləri biz mütəmadi olaraq təhlil edirik. Ətraflı araşdırırıq ki, insanlar əsasən nədən narazıdırlar, nədən, nəyin necə olmasını, pensiya sistemində gələcək dövrdə necə dəyişməyini istəyirlər. Və nədən narazıdırlar? Necə? Təhlilləriniz nə dedi, nədən narazıdırlar? Və bunları mütəmadi olaraq sistemləşdirərək hansı maddələrdə, hansı şərtlərdə, hansı uyğunsuzluqlar var, hansıları necə dəyişmək olar və bunlardan paralel beynəlxalq təcrübə nə deyir bizə? Bunların mütəmadi paralel təhlillərinə apararaq belə nəticəyə gəldik ki, qanunvericilikdə bir sıra sahələrdə islahatlar aparılmalıdır. Qeyd edeyim ki, sizə ki, qanunun ümumiyyətlə məğzində aparılan islahatlar, məsələn, 19-cu maddənin sığorta hissəyə əlavələrinin ləğvi də bir təxminən bir il bundan qabaq baş verdi. O, sonrakı dövrlərdə ondan qabaq da elektron pensiya sisteminin tətbiqi ilə bağlı aparılandan hamısında bir neçə ana hədəf var. Nazirlik tərəfindən qarşıya qoymuş hədəflərə çatmaq üçün bunları eləyirik. Birincisi nədir? Deməli, Cənab Prezidentin fərmanı var, 258 nömrəli fərman. Bu fərmanda birinci bizim qarşımıza qoymuş ana hədəf göstərilən xidmətlərin elektronlaşdırılmasıdır. Yəni, maksimum proaktiv etmək. Proaktiv nə deməkdir? Vətəndaş müraciət etmədən, heç bir sənəd təqdim etmədən ona hüququnun yarandığı gündə o xidmətləri göstərmək. Bunlardan biri də məsələn pensiya təyin etmək, yenidən hesablanmaq və s. Birinci buydu, qarşımıza qoyulmuş hədəf ki, elektronlaşdırılsın. Sonra təhlillər onu göstərirdi ki, qanunvericinin özünün içərisində dili çox ağırdı. Yəni, əmək pensiyası haqqında qanunu bir açıb tanış olsaz, biraz onu incələyənlər şahid olurlar ki, qanunun dili çox ağır dildə yazılıb. Bunun da təbii bir səbəbi var. Biraz neydi o səbəb? Tarixə qayıdıram, bu məsələ ilə bağlı. Deməli, 2006-cı ilin 1 yanvar tarixinə qədər ölkədə pensiya sahəsində qanunvericilik normaları, məsələləri tənzimləyən 3 normativ akt var idi. Vətəndaşların pensiya təminatı haqqında qanun, dövlət qulluqçularının pensiya təminatı haqqında qanun və hərbi qulluqçuların pensiya təminatı haqqında qanun. Bu 3 qanun birləşdirilərək vahid əmək pensiyası haqqında qanun şəklinə gətirilibdir. Və bu gətirilmə zamanı, birləşdirilmə zamanı bəzi hissələr məcburən texniki birləşdirilmələr aparılıb. Məsələn, deyək ki, siz hansısa bir qanunlarda unifikasiya edəndə kiminsə hüququna toxunmamaq üçün, məsələn, hərbi qulluqçular həddən artıq həssas təbəqədir. Məsələn, siz onların hüquqlarını başqalarına unifikasiya edə bilməzsiniz. Məcbur olaraq onların bu gün qanunda necədirsə hüquqları o formada bu qanuna inteqrasiya ediblər. Və bu inteqrasiya zamanı qanunun dili həddən artıq ağırlaşmaya gəlib çıxıbdır. Yəni, bir qanun olub, amma çox ağır dili. Elnur bəy, dediyiniz bu birləşmə nə zaman olub? 2006-cı ildə, 1 yanvar tarixində. Bəli, qüvvəyə minibdir. Yəni, bundan sonra islahatlar baş veribdir, aparılıbdır, müəyyən dəyişikliklər aparıb. Məsələn, təqdirə layiq aldı ki, pensiya təminat sistemi sığorta prinsiplərinə keçibdir bir müddət sonra. Staja görə hesablama sığortaya keçibdir. O hissələrinə gələcək sığorta prinsiplərinə. Qanunun dili çox ağır idi. İkinci bir səbəb, məsələn, biz neyiniyirdik? İslahatlarımızda bir düşünürük ki, elektronlaşma səviyyəsini maksimum etməli. Yəni, nazirlik hansı xidmətləri göstərirsə, xüsusilə pensiya sahəsində, onların hamısı elektron olmalıdır. Və ya proaktiv mümkündürsə proaktiv, yoxsa elektron şəkildə. Bu birinci məqsəddir layihələrdə. İkinci, qanun dilini sadələşdirmək və unifikasiyalara getmək. Və 2006-cı ildən etibarən o dili çətin olan qanun üzərindən fəaliyyət göstərirsiniz. Yəni, niyə 16 il gözləmişsiniz bu qədər? Yəni, bilirsiniz, bir sahədə bir normanı dəyişmək üçün bu günləri bu normativ hüquqi aktı ləğv eləyək, üstündən xəttiyək, başqa bir layihə yazaq, bunu qüvvəyə mindirək. Bu, o qədər də səsləndiyi qədər bəsit deyil. Bu sahədə işləyən adamlar haqq qazandırarlar. Yəni,
Təsəvvür edin ki, ölkənin mali büdcəsindən məsul olan qurum var, Maliyyə Nazirliyi. Məsələn, bu qurumun işi nədir? Bu qurum ölkənin uzun müddətli perspektivdə büdcə sisteminin sabitliyini qorumalıdır. Siz hansısa bir islahat edəndə bu büdcəyə əlavə yük yaradır. Onun sahəsinə, onunla, həmin qurumdan razılaşaraq bu islahatı edə bilərsiniz. Gəlir siz norma yaratmanın taktikası var, norma yaratma taktikası. Burada gəlir siz Ədliyyə Nazirliyindən məsələləri yoluna qoymalısınız. Keçirsiniz İqtisadiyyat Nazirliyi var. İqtisadiyyat Nazirliyinin rolu nədir? Ölkənin iqtisadi inkişafını təmin etməlidir. Bu arada sosial iqtisadi inkişaf da təmin olunmalıdır. Və siz çox salih qurumlardan, biz bir dənə qanun layihəsi hazırlamışdıq, saydıq 32-yə yaxın qurumdan işləməli olduq. Ailə Qadın Komitəsi, Milli Aviasiya Akademiyası, elə bu Milli Aviasiya Administrasiyası olsun. Məsələn, bu qanun layihəsi indi bu dəqiqə müzakirəsi gedəndə aviasiya işçilərinin də hüquqları ilə bağlı müddəa var orada. Onlardan da razılaşdırmalısınız. Yəni, çoxsaylı qurumlardan bir qanun layihəsini razılaşdırmalı olduğunuza görə, bu islahat o qədər də asan başa gələn bir məsələ deyil. Alırdı. Aydın Elnur müəllim. Gəlin indi qayda qanunu dəyişikliklərin zərur edən səbəblərinin ardına. Bəli. İkincisi qanunun dili çox ağır idi. Unifikasiyalar lazım idi. Məsələn, mən sizə bir nüansı diqqətə çatdırmaq istəyirəm. Məsələn, bizim əmək pensiyası haqqında qanunda iki maddə erkən pensiya, güzəşli pensiya hüququ təqdim edən maddələrdir. 8 və 9-cu maddələr. Burada yəni hüququ olan şəxslərin hansı yaşlarda çıxacaqlar, onlar sadalanır. Baxın, məsələn, iki maddədir, cəmi iki dənə maddədir. Bunun içərisində 9-cu maddədə 7-6 bölmə var, 8-ci maddədə 3-6 bölmə var. Bu 16 bölmədə təxminən 4-5 metodologiya var. Yəni, sizə güzəştləri qanun 4-5 formada verir. Məsələn, indi bir deyir ki, 8-1-ci maddə 5 və daha çox uşağı doğub 8 yaşına qədər böyüdən analarda hər bir uşağa görə 1 il erkən pensiya hüququ var. Yəni, 7 uşaqlıdır sana, 7 il güzəşt verilir. 8.2-ci maddədə deyir ki, bir sağlamlıq imkanları məhdud uşağını böyüdən 8 yaşa qədər çatdıran anaya 5 il erkən pensiya verir. Baxın, birində birinə 1 il verdi, birinə bir uşağa 5 il verdi. Sonra keçirik 9.1-ci maddəyə. Deyir ki, ağır və zərərli işləyən şəxslərin kişilər 60 yaşında, qadınların 55 yaşında pensiya verir. Artıq keçdik konkret yaşa. Sonra gəlirik 8-2-ci maddə, liputların və ipoorqanizm xəstəliyinə tutulmuş şəxslərin pensiya hüququ. Onlarda konkret yaş 42-47. 9-3-cü maddədə ümumiyyətlə aviasiyada yaş həddi deyə bir məfhum yoxdur. Gəlirik 9-4-cü maddədə hərbi qulluqçularda ümumiyyətlə yaş həddi məfhumu yoxdur. Yəni, iki maddə içərisində 4-5 güzəşt metodologiyası var və bunlar, insanlar həm bunu anlaya bilmirlər oxuyub, başa düşə bilmirlər ki, hüquqları nə idi. Həm də bu sistemin gedişatı ərzində bizim onu elektronlaşdırmağa, avtomatlaşdırmada çətinlik yaradır. Unifikasiyada problem yaradır. Deməli, dəyişikliyə görə birinci yerdə elektronlaşdırmadır prioritet, ikinci yerdə qanun dilinin sadələşdirilməsi. Bu iki şərt vətəndaşın həyatında nəyi dəyişəcək? Mən sizə məsələnin ətraflı izahına gəlirəm. Yəni, birinci ilk öncə qeyd etdim ki, bunların hamısının ana məqsədi, başlanğıcda ana məqsədi, vətəndaşlardan gələn müraciətlərdir. Birinci onların sosial irfahıdır qabaqda duran. Amma islahatı eləyəndə eləməliyik ki, o həm elektronlaşmaya da kömək etsin, o həm qanun dilini sadələşdirsinlər. Məsələn, niyə sosial müdafiə məsələsindən deyim sizə? Hal-hazırda 9-1-ci maddə var. Ağır və zərərli işləyən şəxslərin pensiya hüququunu tənzimləyir bu maddə. Təsəvvür edin ki, bugün kişilərdə tutaq ki, pensiya yaşı 65-dir. Amma həmin maddədə 60 müəyyən edilir. 5 il erkən pensiya verir vətəndaşa. Maddənin adı güzəşli pensiya hüququdur. Amma bunun qarşılığında bir güzəş qarşılığında vətəndaşdan 3-4 dənə əlavə tələb eləyir maddə. Nədir bu? Məsələn, deyək ki, 7-ci maddə deyir ki, ya 25 il sığorta stajınız olmalıdır, ya minimum pensiya kapitalınız olmalıdır. Yadır və yadır. İkisindən biri olmalıdır. Amma 9-cu maddə deyir ki, siz həm minimum pensiya kapitalını toplamalısınız, bu gün 34.500 manatdır, həmi sığorta stajınız olmalıdır, həmi 60 yaşa çatmalısınız, bax 3 dənə oldu artıq. Və 4-cü bir şərt də odur ki, gedir 45-ci maddənin 2-ci cümləsi deyir ki, siz burada gözlənilən pensiya ödəniş aylarının sayını güzəşt etdiyiniz ayın sayı qədər artırmalısınız, bu da 5 il 60 ay eləyir. Normalda biz 7-ci maddə ilə çıxan kişinin topladığı kapitalı 144-də bölürüksə, burada məcburən 204-də bölməli oluruq. Bu 4-cü şərt. 5-ci şərt də odur ki, məcbur olaraq
ondan tələb olunan kapitalın həm həddini qaldırmalı oluruq. Həm də onun topladığı pensiya kapitalına görə aldığı pensiya çox cüz olur. Elbette bu dediğiniz asan, dili asanlaşmış belə. Yox, yox, hal-hazırda qüvvədə olandı müəllim. Yəni bugünkü mövcud vəziyyət, maddənin adı odur ki, güzəşt verirəm sizə 5 il, amma sizdən 5 il erkən pensiya hüququ vermək qarşılığında bayaq sadaladığım qədər maddi qanun şərtlər var. Amma biz nə eləmişik bu qanunda? Gəlin keçək müsahibənin verdiyi suala. Hə, konkret olaraq vətəndaş buradan nə qazanacaq? Bəli. Baxın, bizim prinsip sadədir. Biz deyirik ki, vətəndaşa bir dənə güzəşt verəcəksə, məsələn 5 il erkən pensiya hüququ verəcəksə, ondan sadəcə bir dənə əlavə şərt tələb eləməliyik. Yoxsa 5 dənə yox. Nə şərtdir o? O şərt odur ki, siz kişilər 12 il yarım, qadınlar 10 il. Ağır işlərdə işləməyini sübut edən arayış. Onu onsuz da bu gün də gətirirlər. O arayışı gətirdiyi təqdirdə ona 5 il erkən pensiya hüququ verəcək. Yenə arayışlara ehtiyac olur. Sizin prioritetlərdən biri də elektronlaşmaydı. Artıq sizin sistem onun 10 il ərzində ağır şərtdə işlədiyini göstərməyəcəkmi? Mən o hissəsinə gələcəm xanım. Sadəcə hal-hazırda gedən onun sosial müdafiə verəcəyi tövbəni deyirəm. Bir şərti istəmək qarşılığında adamlara 5 il erkən pensiya hüququ verəcək. Burada və-vəyi olacaq. Yəni, 25 il sığorta stajı və ya kapital olmalıdır. Artıq 7-ci maddədə necədirsə, normal kişilər pensiya çıxanda hansı tələb idisə, yeni-yeni tələb olacaq. Və bu islahat həmin maddə üzrə pensiya çıxacaq şəxslərin kişilərdə 42%, 43%, qadınlarda 62-63% pensiya məbləğini artıracaq. Bu birinci sosial müdafiə aləti. İkinci, bu dəyişiklik ağırlaşma 2017-ci ildə olunubdur, yılın birindən. Mən özür istəyirəm, onun ikisini də ödəməyən, ikisinin də o tələbə cavab verməyən vətəndaşımızın aqibəti nə olacaq? Onlar dövlətin sosial müdafiə aləti olan sosial müavinətdən. Əmək pensiyası ala bilməyəcək. Sosial məsələlər üzrə ekspert İlqar Hüseynli. Əmək pensiyası ala bilməyəcək. Məlim, əmək pensiyası... 65 yaşına qədər davam edə. Yox, mən başa düşürəm. Ümumi şərtlə. Mən ümumi olaraq, o mənim də etirazlarım, yəni müəyyən o fikirlərim var, qanunla bağlı fikirlərimiz çoxdur, yəni bu barədə. Əvvəla, çox təəssüflər olsun ki, bu tipli, ümumiyyətlə, ölkədə qanunlar qəbul olunarkən, ölkənin beyin mərkəzləri ilə, analitik mərkəzlərlə əməkdaşlıq ümumiyyətlə edilmir. Və çox təəssüflər olsun ki, bir var qanun yaradan, bir var qanunun icraçısı. Əgər qanunun icraçısı həm də qanun yaratma prosesində cəlb olunursa, iştirakçı olursa, ondan maraq konflikti yaranır. Və burada da çox təəssüflər olsun ki, bu günləri qanun yaradan funksiyasını adətən həmin o nazirliklər, baş nazirlik birbaşa özü, öz istədiyi və öz deyək ki, fikirlərinə uyğun, öz tələblərinə uyğun hazırlayırlar. Və mən niyə görə əməkdaşlıq məsələsini burada önə çəkirəm? Çünki çox yaxşı olardı ki, müstəqil analitik mərkəzlər sifarişlər alsın. Lap elə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bir sifariş alsın və ehtiyacları qiymətləndirsin. Və ehtiyacları qiymətləndirdikdən sonra mütəxəssislərin iştirakı ilə biz dəyərləndirək, 25 ilmi əmək stajına, pensiya stajına ehtiyac var, sığorta stajı yetərlidirmi? Və yaxud da ki, orada bəlkəm o yığılm vəsait deyirlər sizə, o vəsaitin bəlkəm miqdarını azaltmağa mı bəlkəm doğrudan da ehtiyac var? Bugünkü əgər əmək bazarında vətəndaşlarımızın aldığı əmək haqları və ondan yaranan sosial sığorta kapitalının cəmi o müddət ərzində bizim tələb olunan nə qədər vəsait deməlim o? 34.500 manatı yığmağa imkan verəcəkmi? Ümumiyyətlə, sosial siyasətin özü həm də institutlaşmış bir siyasət olmalıdır. Həm də ölkə idarə etmə siyasəti ilə birbaşa əlaqəli olur. Tək ki, məsələn, deyək, elə dövlətin idarə olunması prosesinə elə mütəxəssis var, 10 il müddətində cəlb olunur, amma 10 ildən sonra yeni bir komanda gəlir filan nazirliyə, məsələn, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə, köhnə getdi, Sahil Babayev, üzr istəyirəm,
Sahil Babayev də düz deyirəm, gəldi, öz komandasını formalaşdırdı. Həmin o 10 il müddətinə sosial siyasətlə məşğul olan sosial deyək ki, Təminat Nazirliyinin əməkdaşı 10 il qaldı işsiz, məsələn deyirəm. Ya yeni iş yeri yarada bilmədi. Bəs o insan həmin o 34.500-ü toplaya biləcəkmi? Yəni bütün bunlar hamısı, bütün hamısı nəzərə alınmalı idi. Mən elə gəlir ki, həm Milli Məclisin özündə qanun müzakirə olunarkən, həm Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi özü Azərbaycan ictimai sektorunda, vətəndaş cəmiyyəti sektorunda məhz sosial siyasətlə məşğul olan qurumlarla, analitik mərkəzlərlə əməkdaşlıq edib ehtiyacları qiymətləndirməli idi. Amma qanunun özü ilə bağlı bəzi detallı, bəzi, məsələn, bir neçə dənə qanunda maddələr var. Sizin səsləndirdiyiniz suallara biz cavab tapacağıq, amma qısa aradan sonra. Sabaha saxlamadan əmək pensiyaları haqqında qanuna dəyişikliyi bizə nə vəd edir? Bu suala cavab axtarırıq. Mövzu ilə bağlı fikirlərinizi, suallarınızı ekranda gördüyünüz əlaqə vasitələri ilə bizə yazın. Biz isə studiyamızdakı qonaqlarımızla iqtisadçı Rəşad Həsənovla davam edəcəyik müzakirəmizə. Rəşad bəy, necə hesab edirsiniz bu dəyişikliklərdən sizin gözləntiləriniz nədir? Əslində, yəni dəyişiklikləri ümumilikdə bir neçə kiçik punktlar çıxılmaq şərti ilə müsbətə doğru dəyişiklik kimi qiymətləndirmək olar. Burada yaş azaldılmasından söhbət gedir. Çox uşaqlılarda ataların da deyək ki, hansısa formada bu güzəşlərdən istifadə hüququndan gedir və yaxud da ki, avtomatlaşdırmadan söhbət gedir ki, təkrar pensiyanın hesablanması 6 ildən sonra əksər hallarda bir çox insanlar bunu bilmirdi və müraciət etmirdi və bu hüquqdan da istifadə etmirdi ki, bu avtomatlaşdırılır. Yəni, burada artıq bugünə qədər çox deyilibdir bunlar. Mən bunları təkrar eləmək istəmirəm. Bir-iki məqam da var ki, burada xanımların yaşında artım müşahidə olunur. Məsələn, tutaq ki, deyək ki, orada cırtdan boyluların və yaxud da skleroz xəstələrinin pensiya hüququnun formalaşması. Bugün o görünməyəcəkdir. Çünki hələ xanımların pensiya yaşı çatmayıbdır 65-ə. 2027-ci ildə artıq xanımlar 42 yaşında deyil, 45 yaşında pensiya hüququ, güzəşli pensiya hüququ əldə etmiş olur. Yəni, həmin dediyiniz maddə üzrə heç bir təyinat olmuyor. Mən bu parantezi açmaq istəyirdim ki, məsələ, bir qanun layihəsini qiymətləndirəndə onun əhatəliliyi və səmərəliliyi. Yəni, çox vacib bir parametrdir. Burada digər məsələdir, böyük ehtimalından o kişilər çox uşaqlı, 5 və daha çox uşağı olan, mən bildiyim qədər müxtəlif rəqəmlər vardı, tam olaraq rəqəmin kökünə çatmamışam, 70-100 nəfərdən söhbət gedir və hökumətin özü dedi ki, bizim bu layihə, hansı ki artıq islahat olaraq təqdim edilir, siz də az əvvəl onu elə təqdim elədiniz, düzdür, dəyişiklikdir, yaxşıya doğru dəyişiklikdir, amma mən buna islahat deməzdim, kiçik məsələdir və 4 milyon 200 min illik xərci var. Bir prosesin ümumilikdə 4 milyon 200 min xərci varsa, hansı ki bizim pensiya fondunun illik xərci 5,5 milyard ətrafındadır. Yəni 4 milyon bunun mində birləridir. Bu deməkdir ki, bu əhatəli deyil. Əhatəli deyil, sosial sifarişə cavab vermir. Fundamental gözləntilərin heç birini doğrultmur. Məsələn, bu müzakirələrin özünün içindən çıxan yaşla bağlı məsələni deyim. Yəni, burada yaş məsələsi ən böyük gözləntilərdəndir. Əhatə dairəsini maliyyə yükündən hesablamaq doğru deyil. Maliyyə yükü insanların sayı deməkdir. Nə üçün, məsələn, ciddi məqamları biz kənarda qoyduq? Gedib elə yerlərdən yapışmışıq ki, müəllim bayaq düz dedi. Əslində, bu razılaşdırma bir prosesi var. Maliyyə Nazirliyi də bu prosesin bir tərəfində dayanıbdır. Ola bilsin ki, mən yəni kimsə ittiham eləmirəm, ola bilsin ki, burada daha yaxşı maddələr də gedibdir. Yəni, müvafiq olaraq Maliyyə Nazirliyinə. Maliyyə Nazirliyi onun iqtisadi əsaslandırmasına xərc yükünü istəyir və onun xərc yükünə baxıb ola bilər imtina versin. Amma bu ölkədə 30-35 qurumla razılaşdırılan bir qanuna hər hansı bir qurum, yəni, bloklaya bilməməlidir. Bunun digər tərəfi, qurum necə bloklasın? Yəni, parlament var. Parlamentin qanunvericilik təşəbbüsü harada qaldı? Parlament, siz düz deyirsiniz, bayaq İlqar müəllim qeyd elədi. Parlament qanunvericilik təşəbbüsü görünmür, ancaq icra hakimiyyəti institutundan gələn
layihələrə bax, icra hakimiyyəti institutu da məcburdur razılaşdırsın bütün qurumlarına. Bir qurum hə deməyəndə o qanun parlamentə göndərilmir, orada da belə bir mənzərə ortaya çıxır. Yəni, bu qanun fundamental dəyişikliklərin heç birinə cavab vermədi. Mən istəyirsinizsə, əgər yəni, vaxt varsa, mən 5 dəqiqə, 2 dəqiqə bunun hamısını sıralaya bilərəm. Bir, uzun müddətli dövrdə proqnozlaşdırma tələb eləyən heç bir qanun, mexanizm, sosial təminat layihəsi, yəni pisləşməyə doğru dəyişməni yəni mümkün etməməlidir. Yəni bizim bu qanunun, əmək pensiyaları haqqında qanun, ümumiyyətlə, müəllim düz deyir, çoxlu problemlər vardır. Təəssüf ki, burada İlqar müəllim qeyd elədi ki, o nazir gedir, bu nazir gəlir hər komanda. Təəssüf ki, yəni bu günə qədər biz deyəndə bizi baltalayırlar. Səhv deyirsiz, bu belədir. Bəs əvvəlki nazir bu məsələ ilə bağlı mənim üstümə qışqırmışdı hətta, yəni hər bir tədbirdə. Yəni biz bunu hansı ki 25 il sığorta stajının nə qədər qanunsuz, konstitusiyaya zidd olduğunu biz orada sübut eləmişdik. Yəni burada deyəndə pis, amma nə vaxt ki çıxır artıq müzakirəyə qanunləşib gəlib, deyə hər hansı bir kiçik dəyişikliklər böyük bir nəyisə bir qəhrəmanlıq kimi qiymətləndirilir. İnstitusional yaddaş olmalıdır. Bir ötürülməlidir və preambulada birinci maddədə qeyd edilməlidir ki, əmək pensiyaları haqqında qanun heç bir halda vətəndaşın zərərinə dəyişdirilə bilməz. Yəni, bu təminatı vermədən 15 yaşında bizim əmək məcəlləsi yaşama hüququ işləmə hüququ verir. 15 yaşından 65 yaşına 50 il heç kim proqnozlaşdırma aparmayacaq. Mən az əvvəl burada qeyd elədim, bizim vətəndaş 3 ay belə əmanətini bankda saxlamaqdan qorxur. Başına 1000 dənə işlər gəlibdir. Hətta dövlət təminat verir, əmanətlərin sığortalanması var, onu eləmir. Və yaxud da ki, 65 yaşına çatacaq, çatmayacaq məsələsi bugün nağd olsun, soğan olsun düşüncəsi ilə yaşayan bir vətəndaşın proqnozlaşdırmasına uyğun deyil. Düzdür, biz bunu zorla eləyirik. Amma nəticə nədir? Sosial müdafiə fondu 30 ildir özünün xərclərini ödəyə bilmir. Niyə ödəyə bilmir? Potensial mı yoxdur? Baxın, bu ölkədə 5 milyon məşğul insan vardır. Ən aşağı zəif göstərici ki, əslində bu sistemi qiymətləndirmək üçün istifadə olunur. 1.2-dir, səhv etmirəmsə, 1.3 nəfər bir pensiyasiya cəmi sığorta ödəniş edir. Hansı ki, dünya üzrə ortalama 2-3 nəfər olanda bu sistem özünü doğruldur. Yəni, ödənilən sığorta... Hal-hazırda 1.5. 1.5. Məşğulluq son dövrlərdə nisbətən legallaşır. O istiqamətdə müəyyən təsir. Tək legallaşma iki istiqamətdə gəlir. Bir sayla, bir də əmək haqqının məbləğinin artımı ilə o da təsir görsədir. Və bu mütləq öz təsbit olunmalıdır. Və bugün qəbul edilən qərar ən azından 5 il sonra qüvvəyə minməlidir. Baxın, sizə bir dənə kiçik bir ikinci mühüm məqamı deyirəm. Çox bəsit. Bizim pensiya kapitalının hesablanması metodologiyası. Bu bilirsiniz nədir? Bu fəlakətdir. Bizim pensiya kapitalının hesablanması metodologiyası 144 vurulsun minimum əmək haqqı. Yəni gözlənilən pensiya minimum pensiya daha doğrusu. Gözlənilən pensiya dövrü vurulsun minimum pensiya. Minimum pensiya sərəncamla təsdiq edilən rəqəmdir. Sərəncamla təsdiq edilən rəqəmi belə bir düsturda istifadə etmək olar mı? İnformasiya veririz. Qanun sözlükdən təsbit olunub. Konkret olaraq 240 manat minimum pensiya məbləği əmək pensiya haqqında qanunda olubdur və bunu Milli Məclisdə müzakirə olunub, bir çoxluqdan keçib təsdiqlənib. Yaxşı, siz dediyiniz kimi də məsələnin mahiyyətindən uzaqlaşmayım, ola bilər. Siz dediyiniz kimi düz deyirsiniz. Pensiya haqqında, əmək pensiyaları haqqında qanunda da o bənd vardı. Minimum pensiyanın rəqəmi görsənir. Metodologiyaya baxaq, yanaşmaya baxaq. Dekabr ayının 31-inə qədər bizdə minimum pensiya 200 manatıdır. 144 vur 200 manat eləyirdi, 28.800 manat. İnsanlar 2022-də pensiya çıxan insanların böyük gözləntiləri vardı. Hamı gözləyir. Baxın, hamı gedir, yoxlatdırır, maraqlanır dostuna, tanışına, dost mərkəzinə, ora bura soruşur, mənim nə qədər kapitalım var? 29.000, 29.500, 31.000, 34.530 manat. Ora qədər deyirəm, 34.500. Bu rəqəmlər çıxır, insanlar, hə, mən bu kapitalla pensiya çıxa bilmirəm. Stajım çatmır, amma bu kapitalla pensiya hüququ əldə edə bilirəm, deyir və vətəndaş gözləntiyə girir. Nə gəlir? Prezident qanun təsdiq olunur parlamentdə, prezident də bunu təsdiq eləyir və qanun 2022-dən qüvvəyə minir, 240 manat. 240 manat təsdiq olunan günü bizdə tələb olunan pensiya kapitalı 28.800 manatdan qalxdı, oldu 34.560 manat. 44.000 adam, nazirliyin özü deyib, 44.000 adam sevindi evində. Bəli, mən ekspert, mütəxəssis kimi hər zaman istəyirəm, hamısı artırılsın. Yəni, daha da çox artırılsın. Bu, başqa bir məsələdir. Mən bunu heç vaxt əleyhinə olmamışam. Minimum pensiya da artmalıdır birisi də. Amma bunun yaratdığı fəsadlara da baxın. Həmin o gözləntiləri olan insanlar evində ağlamağa başladı.
Niye pensiya hüququunu itirdi. Çünkü onun gözlenti kapitalı 34.559 manat. Mesela bir tarafı şerh oldu. Ben tam etiraz edirəm. İkinci tarafında şerh edici. Buyurun. Kısa bir şerh verin meseleye. Demelim, Rəşad müəllim kanunu bir tarafı şerh edir. Ki minimum qalxdı, insanlar ağladı. Biraz da emosional bunu tərbdə. Real mənə müraciətlərdən gəlir. Amma gəlin belə eləyək. Qanunu xahiş edirəm, oxuyanda təfsir edəndə siz bu ölkənin ziyalılarsınız, bizlər bu ölkənin ziyalılarıyıq. Düzgün şərh eləyək ki, cəmiyyətimiz də düz istiqamətdənsin. Qanun birtərəfli deyil. Sizin dediyiniz kimi 34.560 manat kapitalı doldurmayanlar da bugün pensiya hüququ əldə edirlər. Gəlin o maddədən də danışaq. O şərtlə ki 25 il sığorta stajı olsun. Xeyr, xeyr, Rəşad. Bizdə halda pensiya hüququ yaranır. 25 il sığorta stajı. Rəşad müəllim, gəl mən izah edeyim, siz də mən xahiş edirəm. Deməli qanunun 22-1-ci maddəsi var. 1 yanvar 2019-cu ildən qüvvəyə minib. Bu maddə nə deyir? 1 yanvar 2006-dan sonra fərdi şəxsi hesabında 1 manat da olsun kapital olan şəxslərə proaktiv pensiya təyin olunur. Kapital ona mesaj gedir. Hansı bankdan hansı kartı götürəcək, pensiyasının məbləğinə qədər olacaq, dediyiniz 44 min adamın hamısına bir və bir pensiya təyin olundu və hamısına da mesajlar getdi, hamısı da bu günlər pensiyalarını alır. Yanlış informasiya verməyin, Rəşad müəllim. Məllim, üzr istəyirəm. Onların xahiş edirəm, kimsə kapitalı doldura bilməyib, əgər pensiya ala bilməyibsə bu il yanvar ayının birindən, onun siyasını, adlı siyasını mənə verin, mən sizdən araşdırım. Onun sayı 1000-2000-dən artıq ola bilməz. Bu il bizim proqnozlaşdırdığımızdan 44 minin İçindən 1000-2000 nəfəri, o da deyim ki 44 min nəfər hüquq qazananları biz hesablayıb elan eləmişik. Hüququ qazana bilməyənlər 1000-2000 nəfər ola bilər. Onlar necə olurlar? Mən sizə şərtləri sayım. Deməli, vətəndaş 2006-cı ilin yanvarın 1-dən sonra işləməyib heç arada. 2006-cı il yanvarın 1-nə qədər 25 il stajı yoxdur. Total olaraq 25 il stajı yoxdur. Bu iki şərti toplamadığına görə, zaten onun 34.560 manat kapitalı da olmur. Çünkü yanvarın 1-dən sonra kapitalı yoxdursa 1 manatı necə 34.500 olacaq? Yəni, 2006 yanvarın 1-dən sonra 1 manatı da yoxdur. Heç vaxt işləməyib. 2006-dan əvvəl də 25 il işləməyib sığorta stajı yox. Baxın, gəlin bir dənə xahiş edirəm. Mən də Azərbaycan övladıyam. Mən də bu xalqın nümayəndəsiyəm. Müəllim ailəsində böyümüşəm. Mən də istəyirəm mənim xalqım güclü olsun. Mənim müəllimim, həkimim, pensiyacım, hamısı sosial müdafiəsi yüksək səviyyədə olsun. Amma gəlin, məsələnin fəlsəfəsindən uzaqlaşmayalım. Baxın, pensiya qanununun birinci maddəsi deyir ki, əmək pensiyası itirilmiş əmək haqqının bir hissəsinin və ya tam hissəsinin kompensasiyasıdır. Əgər bir insan 2006 yanvarın 1-dən sonra heç vaxt işləməyib, ondan qabaq 25 il işləməyibsə, hansı əmək haqqının itirilməsindən söhbət gedir axı? Yaxşı deyərsiz ki, onda bu insan necə dolansın? Mən sizə onu tam cavabını deyim. Azərbaycan Respublikası Konstitusiyasına əsasən dövlət vətəndaşın sosial müdafiəsini təmin edir. Buna görə də əmək pensiyası yaşına çatmış, hüquq qazana bilməyən insanlar gedib dövlətin müdafiə aləti olan sosial müavinət alırlar. Bugün onun məbləği ayda 180 manatdır. Gəlin belə eləyək. Baxın. Bələm, üzr istəyirəm. Sığorta, siz çox yaxşı izah elədiniz. Bir dənə nümunə deyim, Rəşad müəllim. Maşınımızı sığorta eləyirsiniz. Elə, sığorta elədi, hadisə baş verdi. Çağırırsınız, maşınınızı sığorta haqqı alırsınız. Doğrudurmu? Siz o sığorta haqqını almaq üçün əvvəlcə maşınınızı sığortalamalısınız, doğrudurmu? Maşınınızı sığortalamayıbsınız, sürürsünüz, getdiniz, vurdunuz bir yerə, sığorta şirkət çağırsınız, gəlin mənim sığortamı ödə. O sənə deyir ki, ay qardaş, bu sığorta haqqı üçün əvvəlcə sən sığorta haqqı ödəməliydin, bu polisi almalıydın məndən ki, mən sənin başına hadisə gələndə, baxın, pensiya şərtinin yaranması, pensiya sosial sığorta haqqında qanuna görə sosial sığorta hadisəsindən biridir. Yəni, bunu bizim cəmiyyət indiyə qədər sovet dövründən, dövlət büdcəsindən alıb o pulu, büdcəyə deyib, heç kim onun fərqinə varmayıb. Amma bu bir sığorta hadisəsidir. Siz sığorta hadisəsindən sığorta məbləği almaq üçün əvvəlcə gərək sığorta ondan olasınız. Müəllim, çox üzr istəyirəm. İcazə verin, bugün pensiya çıxanlar 45-ci ildən sonra doğulmuş insanlardır. Onların böyük əksəriyyəti əmək fəaliyyəti dövrü. Bugün 59-60-a pensiya təyin edilir. 59-60-40-42, təxminən. Yəni 50-ci illərdən sonra pensiya çıxanlar. Bunların böyük əksəriyyətinin əmək fəaliyyəti 2006-ya qədər olubdur. Yəni o dövrdə olub əmək fəaliyyəti bu sizin dediyiniz sığorta stajını da yerinə yetirməyənlər vardı onların arasında statistikanı hökumət verir bizə. 44 min rəqəmini demisiniz, mən demişəm.
Amma digər rəqəm deyilməyibdir. Amma sizin metodologiyanın özünün nöqsanı odur ki, siz burada rəqəmi dəyişəndə orada kəskin fərq yaranır və gözləntilər aşağı düşür. Ondan tam razıyam. Ba, yani, mən söhbət ondan derim. Yəni, oradakı o 2006-ya qədər sığorta stajı olmayan region cəmaatı, xüsusilə də konyunkturu nəzərə alsa, bizdə 3 nəfərdən birinin sığortası var. Düzdür, işləyəni. İkisinin yoxdur. Bu, hüquqdan istifadə edə bilmədi. İki, 2047-dən sonra nə olacaq? Sizin o 25 il hədiyəz verildi, 45-də bitir deyəsən. Da, verildi, bir il bitdi. Nə olacaq? İki şərtimiz var da bizim. Düzdür, kapital və sığorta stajı şərtimiz. Kapital tələbini yerinə yetirmiş və pensiya hüququ yaranmış adam ilin son ayında qəbul edilmiş hər hansı bir qərarla bu hüququ itirir. Bu doğrudur. Yəni, ona görə də daha yaxşı olar ki, məsələn, infiliyasiya əsaslı bir dənə bir mexanizm hazırlansın. Kapital, infiliyasiya, insan bilə bilsin, statistika komitəsi deyəcək orada, özü oturacaq, evdə hesablayacaq. Hər hansı bir sərəncamın bu qədər negativ effekti olmaz. Rəşad müəllim, baxın, bax, qanunvericilikdə problem varmı? Mən başdan birinci danışanda dedim ki, qanunda problemlərdən irəli gəldi. Yəni, bugün bu islahat varsa, 10 maddəyə 43 dəyişikliyi ortaya qoymuşuqsa, və təsəvvür edin ki, bugün bu əmək pensiyası haqqında qanuna 10 dənə dəyişiklik paketimizdən sadəcə biridir. Və bu bir neçəsi də keçib artıq. Bir neçələri də hələ ki, az müzakirələrdədir. Yəni, biridir və 10 maddəyə 43 dəyişikliyi özündə əks etdirsə, demək qanunda problem var. Mən sizdən razıyam, metodologiyada da müəyyən əksiklikləri ola bilər, bunlar müzakirə oluna bilər. Amma mənim əsas, məni incidən narahat edən nədir? Biz bir islahatın müsbət tərəfini təbliğ etməyə vəzmə. Mən müsbəti vəzmə. Dedim. Biz ancaq mənfi tərəfləri çox üzr istəyirəm. Mənim işim nöqsanları tapmaqdır. Mənim işim çatışmamazlıqları da 5 ildir deyirəm. O 2018-in qanunun dedizə burada 19-da 25 il hədiyəni. 25 il hədiyə söhbətinin üstündə qışqırılıb mənim üstümə. Amma 2015-ci ildə yeni komanda bunu qəbul elədi. Bizdə metodologiya aşağıdan yuxarıya 1 il, 11 ildən 12-13 artırılsınıdır. Sizdə 25-dən tərsinə gedildi. Və bu formada qəbul edildi. Gəlin müzakirəmizi yəni, digər qonaqlar da cəlb edək. Məsələ, İntiqam Səfərəliyevə sözü verəcəyik. İntiqam müəllim. Dəyişikliklərə bir də sizin münasibətinizi alaq, sizin gözləntilərinizlə. Maraqlı müzakirə gedir. Mən fikir verirəm, yəni mövzu iki nöqtəyi nəzərdən baxmaq lazım. Bir sosial tərəfdən baxmaq lazım, bir də bazar iqtisadiyyatı nöqtəyi nəzərdən baxmaq lazımdır. Bazar iqtisadiyyatı belə bir modellə işləyir ki, nə verirsən, onu da geri alırsan. Və pensiya bizim, yəni indi müzakirə edəniz mövzu ondan ibarətdir ki, biz pensiyanı tutaq ki, hansı yaşdan sonra alacağımız pensiyanı bugün kapitallaşdırırıq. Yəni, bugün biz əmək haqqımızdan müəyyən məbləq orada yığırıq mahiyyət etibarilə və onları müəyyən yaşdan sonra bizə geri aybay ödəniş edirlər. Yəni, bunun aybay ödəniş edilməyinin səbəblərindən biri odur ki, biz həmin vaxtı özümüzün kapitalımız olmaya bilər və eyni zamanda da nə qədər yaşayacağımızı biz özümüz proqnoz edə bilmirik. Bəlkə ondan sonra bir 25 ildə yaşadıq və bunu dövlət artıq sığorta formasında bizə geri qaytarır. Bazar iqtisadiyyatı mövqeyindən yanaşanda mən düşünürəm ki, bizim pensiya sistemimiz belə deyək də, təkmilləşdirmə istiqamətində addım atır. Rəşad müəllimin fikri maraqlıdır ki, 4 milyon bir təsir var bu prosesdə. Amma gəlin biz bunun maliyyə mənbələrinə baxaq. Yəni, pensiya, bugünkü pensiyalar bugün işləyən şəxslərin ödədiyi vəsait hesabına formalaşır və bugün deyək ki, biz işləyirik, bizim analarımıza pensiya ödənilir. Və bu nisbəti də müəllim bildirdi, bu il 1.5-dir bu nisbət. Yəni, bu dəyişikləri mən belə təqdim edərdim ki, dəyişiklər mahiyyət etibarilə, yəni əhalinin gözləntisi var ki, bu dəyişiklər nəticəsində pensiyası qalxacaq, yaxud da ki, hansısa bir dəyişiklik baş verəcək ona. Yəni ki, müəllim də bildirdi, mən bunu deyərdim ki, bu dəyişiklər konkretləşdirməklə bağlı dəyişiklərdir birincisi. Yəni ki, qanunvericinin konkretləşdirilməsi prosesi gedir. İkincisi, elektronlaşdırmaya xidmət edən bir proses gedir. Amma Rəşad mən tamamilə başqa bir mövzudan danışır ki, yəni pensiyalar artacaq yoxsa artmayacaq. Yəni ki, pensiyalara bu təsirsiz əlbəttə ciddi bir təsir etməyəcək pensiyaların artırılmasına. Amma nəticə buradakı lazımdır. Xalqa məsələ bir nəticə lazımdır. Nəticə bundan ibarət ki, mən yəni, söz necədir? Biz nə boyda gözəl deyək ki, biznesdir. Biznesi necə ölçürlər? Axırda hansı mənfəəti verdi? Bir qurum, bir public hüquqi şəxs yaradılır, sonunda bu nə verdi, hansı faydanı verdi? Qanundur, müzakirə olunur, iki ayda gündəmi zanət edilir. Yaxşıdır, biz ona
yaxşı dedim. Orası yaxşı biz onu görürük. 144 rəqəmi harcadı. Birimizi dinləyək lütfən. Pensiyanın 2-10-2 dəfə artmağını təbliğ etmir. Onu siz təbliğ edirsiniz. Mənim işim nöqsan tapmaqdır. Mən niyə onu təbliğ edirəm? Vasitəvi təbliğ edir, o birisi təbliğ edir. Mən niyə onu təbliğ edəməliyəm? 2019-cu ildə minimum pensiya 110 manat idi. Bu gün 240 manatdır. Yaxşı, məbləğə təsir etməyibsə, bu 240 manat. Amma statistika komitəsinə gedin, baxın siz rəqəmə baxın. 2017-ci ilə bu gün arasında qiymətlərdə 67% rəsmən bağlaşma. Onu da nəzərə alın. Yəni bağlaşmanı bütün pensiya məbləğləri. Yaxşı, onu 29-cu maddədə konkret yazılır ki, bütün pensiyalar ilin əvvəlində əvvəlki ilin nominal əmək haqqlarının artım tempini olan indeksləşdirilir. Bax görürsüz, nöqsanın biri də budur. Niyə əmək haqqının? Baxın, stagflasiya baş versə iqtisadiyyatda. Stagflasiya baş verir. Nə baş verir? Həm resesiya gedir, həm də eyni zamanda resesiya gedə-gedə paralel olaraq da kəskin inflyasiya gedir. Bizim bu sistem çökəcək, çökməyəcək. Çöktü, 2022-də çöktü. Nə baş verdi? 2022-də 50 manatları niyə əlavə elədi? Çünki inflyasiya orta aylıq əmək haqqını 2 dəfə üstələdi. Baxdı ki, o templə siz onu indeksləşdirəndə əhalinin 1 milyon 200 min hər 8 nəfərdən birini yoxsullaşma istiqamətində yönləndirmiş olursunuz. Yəni, təsəvvür edin, o 6-10-9 rəsmən deyiləndi. Bazar qiymətlərinin təhlili 15-20% inflyasiyadan gedir. Bu, real olaraq yoxsullaşmaya aparır-aparılmır. Məsələn, nöqsanın da biri budur. Gəlin, bu sualı Elnur müəllimə cavab alaq. Baxın, pensiya məbləğlərinin indeksləşdirilməsinin bir neçə metodu var. Sizin dediyiniz məsələ, bəzi ölkə, bir qrup ölkələr var ki, onun nominal əmək haqqının artım tempini uyğun olaraq aparır. Bəzi ölkələr var ki, onu istehlak qiymətlərinin artımı, yəni inflyasiya faizi əsasında aparır. Bəzi model də var, İsveç modeli deyirlər. Bunların ikisinin ədədi ortası üzərindən davam edir. Yəni ikisini toplayır, ikiyə bölür, nə düşürsə o da hər il. Biri bir il azalanda, biri bir il artanda onların istənilən halda ədədi ortası əmələ gəlir və istənilən halda pensiyaçılar bundan artımla çıxırlar. Bizim növbəti islahatlarda indeksasiya ilə bağlı ümumiyyətlə köklü dəyişiklikləri özündə əks etdirən layihələr var. Bu çox yaxşı. Yəni bu intina eləmək, inkar eləmək lazım deyil də problemi. Mən sizə başdan dedim ki, yəni qanunu zaten problemi həll eləmək lazım. Məlim, biz Əmək və Ali Sosial Müdafiəsi Nazirliyi olaraq parlamentdə müzakirələrdə də, qurumlarda müzakirələrdə də, cəmiyyətin qabağına çıxanda da deyirik ki, bu qanundakı islahat zaten problemdən irəli gəlir. Yəni bir qanun əgər ideal qəbul edilirsə, onu niyə dəyişək onda? Təkamül də var da əməllim. İndi yəni, dövr dəyişir, zaman dəyişir, onun tələbi bəli, də var. Bəli, onun tələbləri də var, ona uyğun dəyişikliklər də var. Yəni siz dediyiniz, məsələn, özünüz deyirsiniz ki, gördünüz ki, nominal əmək haqqının artım tempi inflyasiyadan aşağıdır, onda maddi yardım verdiniz. Maddi yardım verildi də, yəni bu sosial müdafiə təmin olundu. Yəni, mən yenə deyirəm. Artıq yəni dövlət büdcəsi buna imkan verməsə də o qərar verilməyəcək. Nə kimi qəbul olundu? Pensiya islahatı kimi, pensiya artımı kimi, yoxsa maddi yardım kimi? Məlim, dünyanın heç bir ölkəsində, üzr istəyirəm, dünyanın heç bir ölkəsində və bizi, mən incələmişəm, keçmiş Sovetlər Birliyinə daxil olan ölkələrin pensiya siyasətində hələ belə bir şey yoxdur ki, sabit, stabil pensiya məbləğinə ilin ortasında ya axırında hansısa məbləğdə yardım əlavə eləyəsən. Yəni, bu yardım ümumiyyətlə, pensiya islahatı kimi məsələn, qəbul olunmamalıdır. Məsələn, Litvada var. Məlim, Litvada var. O pensiya islahatı kimi qəbul olunmamalıdır. Yanlış məlumat verməyəm. Avropa ölkələrinin bəzilərində var. Litvada mən şəxsən orada təlim səfərində olmuşam, özüm şahidə olmuşam, onlarda var. İldə iki dəfə edirlər özü. Bir dəqiqə, dediyinizdə mənfi tərəfinə Türkiyədə də deyəsəm, qurban bayramında mən mənfi tərəfinə dayanmıram. Əgər normal biz pensiya islahatlarını və əmək pensiyası islahatlarını normal tənzimləsək biz, heç bizim o vətəndaşı əlavə 50 manat yardım verməyimizə ehtiyac olmaz. Onu elə sistem elə qurulmalıdır ki, mən bir dənə maraqlı bir şey deyim, müəllim bayaq bir söz dedi. Qanunları nə qədər biz yaxşı dəyişsək də, nə qədər gözəlləşdirsək də, o dil məsələsində də çox deyək, vaxtımız indi bizə imkan versə. O qədər mürəkkəb mexanizmlər, mürəkkəbliklər var ki, bu xüsusən əmək və əhalinin Sosial Müdafiəsi Nazirliyinin bu qanunvericilik terminologiyasında həm də. Onu nə qədər gözəlləşdirsək də biz xarici dildən tərcümələrlə. Əgər nəticə, konstitusiyanın tələb olan normativləri var ki, hansı ki, konstitusiyanın 12-ci maddəsi, 38-ci maddəsi, 16-cı maddəsi bizim ən ali verici, ali qanunvericiliyimiz deyir ki, dövlət vətəndaşın sosial təminatını layiqli və rifahını yaxşılaşdırmağa xidmət edən sosial təminatını qurmalıdır. Bizim elə istədiyimiz üzr istəyirəm. Bizim istədiyimiz bilirsiniz nədir? Elnur müəllim elə fikirləşməsin ki, biz elə
size karşı mesela biz değil ya biz bizim şahslarda işimiz yok tabii. Şahsi olarak sizinle burada biz bu diye ki atmırıq bu debat. Sadece olarak konstitusiyanın o maddesi var ki biz insanların layıklı, layıklı ve rifahlı sosyal təminatını yaratmalıyıq. Biz kanunlarımızı ona stimullaştırmalıyıq. Məsələn, bizdə qanunvericilik bu yeni qanunda nə götürülüb? Mən bir neçəsini deyəcəm, ondan sonra həmkarlarımın vaxtına girməyəcəm. Bir, yazır ki, 5 uşağı olan analara, öz pafosla da yazdılar ki, xəbər başlıqlarında verirlər ki, bu insanlar 5 il tez pensiyaya çıxacaq. Oxuyursan xəbərli nədir? 5 uşaq doğan analar, hər uşağa görə 1 ildə təxminən. 5 il həmin o 65 var ya, gəlib çıxacaq. O 2027'de 65 olacaq. O 5 il tez çıxacaq pensiya. Bunu biz gözəl. Niyə 5 uşaq? Niyə məsəl üçün 3 uşaq götürülmür? İndi bəyəm Azərbaycanda çoxdur mu 5 uşaqlının sayı? Gəl dərhal cavab. Elə bunu götürün 3 uşaq da. Kardeşim, kimdir bu dəqiqə 5 uşaqlı olan? Çox üzr istəyirəm, hələ bir şey deyim. İndiki qanunda uşağın sayına görə 1 il azaldılır. 7 uşaq olanda 7 il, məsələn, daha tez çıxa bilir. İndi bir. Yenidə standartlaşır, 5 olur. Hələ orada, məsələn, kiçik bir də, yəni düz deyib, 5-dən, yenə deyirəm, mən çox da təfərrüata getmək istəmirəm o qaydalarda. 5-dən çox ailəsi olan yoxdur ölkədə. 1 milyon yarım ailə var, 1 milyon 140 mini, bunun tək uşaqlıdır. Bu gün İlqar Məlin düz deyir. Yəni, çoxuşaqlı anlayışı özü tərifi etmişməlidir. Yəni, bu... Yaxud da ki, mən bir dənə də məsələn deyim. Pensiya, əmək pensiyalarının ləğv olunması ilə bağlı qanunda maddə var. Ər arvad, əgər dul ər arvad başqa xanımla, yaxud da ki, kişi ilə nikah bağlayarsa, onun pensiyası avtomatik olaraq kəsiləcək. Yaxşı, niyə kəsilir? Bəlkə o... axı, mən üzr istəyirəm, orada o səbəb göstərilməlidir də, bəlkə belə o da təzdənən bir əlili və yaxud da ki, dərəcəsi olan və yaxud da ki, heç, belə deyək, əmək qabiliyyəti olmayan bir insana ərə gedəcək və yaxud da ki, onu ailə quracaq. O halda niyə bunun pensiya təminatı dayandırılmalıdır? Bu çoxdur, mürəkkəb məsələlər çoxdur, Elnur müəllim. Yox, baxın, siz məsələləri, siz hüquqları, yəni normativ tənzimləmələri bir-birinə qatışdırırıq. Biz ailəyə nikah bağlamasına... Nəticə istəyirik, ye biz. Məllim, kiminsə ikinci bir nikah, üçüncü bir nikah getməyinə biz demirik ki, getməyin. Məsələnin sığorta prinsipi var. Baxın, bir dənə qadın bir kişi ilə 20 il yaşayıb, nikahda olub, ortaq hüquqlar qazanıb deyə, onun əri vəfat etdikdə, onun topladığı sığorta kapitalını həmin xanım istifadə etmək hüququ qazanır. Çünki bunlar bunu bircə qazanıblar. Ailənin bircə mülkiyyəti olubdur. Axı, bu qadın vəfat edən kişidən sonra başqasınla nikaha daxil olursa, artıq bu birisi kişidən qazanılan hüququ, niyə istifadə etməlidir? Axı, bu sığorta prinsipidir. Bu, o deməkdir ki, sən neydə yaşaydın? Qanun başqa şeydir, buyurun. Sığorta hadisəsi artıq baş verib. Yəni, sığorta hadisəsini... Öz hüququndan istifadə etsin, məlim. Sığorta hadisəsini istisna eləyən hal yoxdur. Yəni, yeni nikaha daxil olmaq konstitusion hüquqdur. Ailə başçısını itirməyə görə pensiya hüququnu qadın və ya kişi o zaman qazanır ki, ər arvaddan söhbət edirəm. Onlar pensiya yaşına çatsınlar və ya birinci, ikinci qrup əlil olsunlar. Bu iki şərtdən ikisində də birinci və ya ikinci qrup əlil olmaq və ya yaşa çatmaq xanımın özünün pensiya hüququ yarana bilərdi. Yaranmayıbsa artıq və o başqasınla nikaha girirsə, burada da sosial müavinət hüququndan istifadə edir. Yəni, kimsə küçədə qalmır, kimsə ortada qalmır. Dövlət konstitusiyon bəxməlinin qeyd etdiyi hüquqlardan istifadə edir. Bir neçə hüquqdan yalnız birinə, vətəndaşın seçiminə görə ona icazə verir. Bəli. Yox, o, yenə də mən o müəllimin dediyinlə razıyam. Yəni, bu sığorta prinsipidir. Əgər artıq sığorta hadisəsi baş veribsə və sığorta... Yaxşı müəllim, gəlin, mən sizə bir dənə sual verim. Hüquqşünasınız. Pensiya almaq hüququ. Çox xahiş edirəm. Baxın, mənim özümə də çox maraqlıdır bu. Mən də sizə sual verim. Bir dənə qadın öz yoldaşını ailə məişət zəminində bıçaqlayıb öldürüb. Xanım gedir, ərinin 2000 pensiyası var. Bunu ona təyin eləməlisiniz, yoxsa yox. Məhkəmə konkret olaraq xanıma 20 il iş kəsir ki, siz öz ərinizi öldürmüsünüz. Cinayətkarsınız. İndi sizcə mən humanist davranıb, dövlətin adından qəbul olmuş qətnamənin icrasını davam etməliyəm desenf olaraq, yoxsa ona pensiya verməliyəm.
Hansı qətnamə? Hansı qətnamə? Dövlət qətnaməm ev ki 20 il bunu azadlıqdan məhrum edeyim. Mən də davam edeyim cəzalandırmağa. Qətnamə olmasa hökm olar. Hə də yəni mən cəzalandırmağa davam edeyim desəm olaraq onu, yoxsa mən onun pensiya hüququnu verim? Yox, o sizin diskresiyon səlahiyyətinizə aid olan məsələ deyil axı. Ayso, baxın. O cinayət törədibsə, buna görə cinayət məsuliyyət daşıyır. Bəli. Bu onun digər o gözləntilərindən məhrum olmasın. Ayso. O heç vərəsəlikdən də məhrum edilmiş. Yaxşı, onda növbəti nikaha girəndə niyə başqasının hüququnu istəyir? Onda axı başqa bir hüquqa girdi də istəməsin bunun sığorta hüququnu. Bu müddət o birinci nikahda yaşadığı o illərini kim qaytarsın bəs? Müəllim, onun nikah bağlamasın, hüququnu əldə eləsin. Mən bir sual verim sizə, üzr istəyirəm. Biraz kontekstdən kənara çıxım, yəni bəyək sizə mən diqqətlə qulaq asdım. Qeyd elədiniz ki, elektronlaşma getməlidir və qanunun dili sadələşməlidir və proaktiv pensiya təyinatı məsələsinə baxılacaq. Əvvəla bir məsələni dəqiqləşdirin. Bu elektronlaşma imperativ şərt kimi qoyulacaq, yoxsa dispozitiv? Yəni seçimlə, yoxsa məcburi? Xeyr, yəni məcburi formada verilir. Məcburi formada. Bax, onun özü müəyyən qədər məhdudiyyətlər yaradır. Deyək ki, bilirsiniz, mən vəkil olduğuma görə deyirəm, bugün Mülki Prosessual Məcəlləyə olan dəyişikliklər elektron məhkəmə sisteminin tətbiqi ilə əlaqədar da bax, biz bu problemləri yaşayırıq. Ona görə analoji haldır. Mən bu sualı sizə ona görə verdim. Tutaq ki, ömründə internetdən istifadə eləməmiş bir insan. Asan imzası da yox deyilsə, asan imzadan istifadə edə bilmir. Yaşlı adamdır. Ömür boyu kənd həyatı keçirib. Bu, hansı qaydada həyata keçirməlidir özünün pensiya hüququnu? Niyə kağız daşıyıcıda müraciət eləmək hüququnu məhdudlaşdırır qanunu? Xeyr, yəni məhdudlaşdırmırıq biz onun. Deyirsiniz, imperativdir. Məlim, baxın. Vətəndaş 65 yaşına çatdısa, kişidən söhbət edirəm, misal onun üzərindən davam edeyim. 65 yaşa çatanda biz vətəndaşa proaktiv pensiya təyin edirik. Əgər bu vətəndaşın mobil telefonu varsa, ona SMS bildiriş gedir. Getmirsə, e-mail varsa, sonra e-mail yazır. Yoxdursa, poçtdan ona rəsmi məktub göndərilir ki, sizə pensiya təyin oldu. Məbləği budur, filan bankdan kartınızı götürün, pensiyanızı xərcləyin. Əgər vətəndaş eyni anda əlilliyə görə pensiya hüququ da varsa və ya başqa pensiya hüquqları, müavinət hüquqları varsa, gəlib müraciət edib rəsmi kağızda, o hüququndan imtina etmək səlahiyyəti var. Məsələn, biz təcrübədə belə bir haldan qarşılaşmışıq. Vətəndaş həm dövlət qulluqçusu kimi pensiya almaq hüququ olub, həm hərbi qulluqçu kimi. Daha doğrusu, sığorta kapitalı ilə pensiya alsa, məsələn, 6000 manat ayda almalı idi. Dövlət qulluqçusu kimi 4000 manat pensiya almalı idi və o gəlib ərzə yazdı ki, biz ona proaktiv 6000 pensiya təyinləmişdik. Vətəndaş ərzə yazdı ki, mən 6000 manat pensiyanı istəmirəm də, mən dövlət qulluqçusu kimi o şərəfli peşədə işləmişəm və buna görə mən pensiyamı almaq istəyirəm. Dedi, azalır pensiyanın məbləği ki, mən razıyam, bilirəm, bilirçilik olaraq ona gedirəm. Ərzəsini yazdı, rəsmiləşdirildi, bir növdən başqa növə keçirildi və onun pensiyası 4000 manat. İdealist adam, o təşəbbüs. Yəni məhdudlaşdırmırıq müəllim. İstənilən halda biz proaktiv təyin edirik, amma sizin o səlahiyyətiniz var. Mövzunu bir saylı Bakı Dost Mərkəzinin direktoru Kamran Abdullayev ilə davam etdirəcək, sonradan yerinə sizə qaydadacaq. Kamran müəllim, bir çox ekspertlər iddia edirlər ki, pensiya qanunverici ilə bağlı köklü dəyişikliklər olmalıdır və xüsusilə də pensiya yaşının çox hesablanması qaydalarında bir qədər əvvəl studiyada hətta bu haqqda fikir səsləndi. Çünki kapital limiti çoxlarının pensiyaya çıxmasını əngəlləyir. Siz necə düşünürsünüz bu barədə? Çox sağ olun. Burada biz indi söhbətləri mən dinləyirəm. Nədənsə bu sanki etirazla qarşılanır. Amma əslində islahat müsbət yönümlüdür. Yəni doğrudan da burada təqdirə layiq olmayan nə var ki? Gəlin bu sualı. Heç kim onu pis qarşılanmır. Yox, yəni istəklər daha çox ola bilər və islahatlar daha çox arzulana bilər və təbii ki, atılan addımlar da o yöndə atılır və komanda, indi burada da səsləndi, komandadan danışırıqsa, mən özüm 16 ildir Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində işləyirəm. Əgər o komanda kənarlaşmışsa, onda mən buradayam axı. Yox, istisnaları demirik. Gəlin məsələni şəxslərə bağlamayaq. Deməli, bütövlükdə burada qeyd eləmək lazımdır ki, həm insanların rəyləri alınaraq biz dost mərkəziyik və bütün məsələlərlə bağlı insanların rəy və təkliflərini biz də təklif olaraq ötürürük. Yəni, ümumilikdə bu addımlar uyğundur və uğurludur. Sosial sifarişdir bir növ. Və insanların istəklərinə hesablanmış addımlardır və bütün addımların hamısını eyni vaxtda
gerçəkləşdirmək, həyata keçirmək mümkün deyil. Təbii ki, bütün addımlar üçün, islahatlar üçün müəyyən zaman lazımdır. Amma ümumilikdə isə proses müsbət məcrada davam edir. Dost mərkəzlərinin özünün təşkilinə biz baxsaq, burada da müsbətdir. Elektronlaşma ilə bağlı məsələdə hansı məhdudiyyət qoyulur? Biraz o saldı mənə, biraz qaranlıq qaldı, yoldaşın bildirdi. Ümumilikdə vətəndaşın yaşı tamam olanda ona bu hüquq tanınır, avtomatik təyin olunur və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bu məlumatları demək olar ki, hər gün kütləvi informasiya vasitələrində paylaşmaqla məşğuldur. 10 il bundan əvvəl, 12 il bundan əvvəl 142 çağrı mərkəzi fəaliyyət göstərəndə gün ərzində 10-15 zəng daxil olardı. Mən də bir əməkdaş kimi orada iştirak eləyərdim, zənglərə cavab verərdim. Artıq, amma bugün 142 çağrı mərkəzi ayrıca yüzlərlə ştatı olan bir təşkilatdır və gün ərzində minlərlə vətəndaş müraciətlərinə cavab verir. Bu, vətəndaşların marifləndirilməsi üçün atılan böyük bir addımdır və insanlar oradan öz suallarına cavab almaqdadırlar. Pensiyanın kapitalı ilə bağlı kapitalın artırılması eyni zamanda o insanların hüquqlarını tam hansısa formada məhdudlaşdırmadı. Pensiya kapitalı 1 yanvar tarixindən artdı. Eyni zamanda qanunda, əmək pensiyaları haqqında qanunda qeyd olunur ki, hər hansı bir məbləğdə pensiya kapitalı varsa, avtomatik həmin şəxsə əmək pensiyası təmin olunur, təyin olunur. Və həmin insanlar, az öncə də bu barədə danışıldı, artıq onların, yəni, bu gün, daha doğrusu 1 yanvar tarixinə 28.800-dən məbləğin 34.560-a qalxması kiminsə həmin tarixə və o cümlədən bu il ərzində hansısa hüququnu məhdudlaşdırmadı. 2006-cı ilə qədər işləmiş, 2006-dan sonra sığorta stajı ödəməmiş insanlara kapital hesablanır, bilirsiniz. Yəni 306 manat illik vurulur, indeksasiyası da gedir. O insanlar 2006-dan sonra işləməyibsə bu əmək bazarında, işləməyən çoxdur. O insanların böyük əksəriyyəti o hüquqdan istifadə edə bilmir. Qanunun yenə deyirəm, birinci maddəsi deyir ki, pensiya itirilmiş əmək haqqının bir hissəsi və ya tam hissəsinin bərpasıdır. Qardaş, insan 16 ildir, 17 ildir işləmir. Məlim, işləyir. Hansı əmək haqqının bərpasından söhbət edir. Baxın, bu qanuna dəyişir. 2017-nin qanunu siz tənqid elədiniz. Düzdür, mən də razıyam. 2017 qanunu sərtləşmə meyilli, pensiya əlçatanlığını aşağı salan qanunudur. Konyunktur nə idi? Bəli, gəlin, deməli, neft ucuzlaşıb. Daxil eləməliyəm, xahiş edirəm. Yoxdur, biz transfer imkanı məhdudlaşıb, məlim. Biz tam inkar eləmirik. O şərtlər daxilində qəbul olundu qanun. Baxın, və əlçatanlığı kəsdi. 1.330.000 pensiyası, 1.197.000 qalıb. Məlim, əhali artır, pensiyası artmaqdan azalır. Mən üzr istəyirəm, bax, qeyd edin. Gəlin, müzakirəmizi qısa aradan sonra davam etdirək. Əmək pensiyalarının dəyişikliyi nə vəd edir sualı ətrafında müzakirəmizi davam etdiririk. Fasilədən əvvəl bir saylı Bakı Dost Mərkəzinin direktoru Kamran Abdullayevin fikri yarımçıq qalmışdı. Kamran mənim, kapital limiti və xüsusən də 28 min və 34 min müqayisəsi var idi. Fikrinizi tamamlayın. Bəli, burada, yəni ilin əvvəlində bu artıq dəyişilsə də rəqəm, il ərzində pensiya alan şəxslərin hüquqlarında bir dəyişiklik olmadı. Yəni həmin şəxslər, bu il pensiya təyin olunacaq şəxslər yenə də o pensiyanı alacaqlar. Həmin məbləğlər onlara təyin olunacaqdır və təyin edilməkdədir. Və qeyd etdiyiniz məsələ, həmin o kapitalın formalaşdırılması məsələsi söhbət 2006-cı ilin 1 yanvar tarixinə qədər olan dövrdən gedir. Həmin şəxslər üçün əgər onun fərdi hesabında heç bir vəsait yoxdursa, bu məbləğin 28 min və yaxud 34 min olmasının həmin şəxslər üçün, yəni bu məbləğin artıb azalmasının onlar üçün onsuz da bir fərqi yaranmış olmur. Zatən qanunvericilik nəzərdə tutur ki, istənilən məbləğdə, yəni minimum əmək pensiyasından məbləğinin təyin olunmasına imkan vermədiyi halda belə hər hansı bir kapitalı varsa, bugün həmin şəxsə əmək pensiyası təyin olunur. 2006-cı ilə qədər olan dövr üçün isə 25 il stajı varsa və bu barədə artıq vətəndaş sənədlərini təqdim etdikdə, yəni sığorta stajını təsdiq edən sənədləri təqdim etdikdə, bu əmək kitabçası ola bilər, əyani təhsil müddəti ilə bağlı olan məlumatlar ola bilər, hərbi xidmət dövrü ilə bağlı olan məlumatlar ola bilər, bunları təqdim edir və
bu zaman həmin şəxslərə əmək pensiyası hüququ məsələsinə baxılır. Bu şəxslərə elektron qaydada deməli əmək pensiyasının təyin edilməsi mümkün olmur. Çünki fərdi hesabda vəsait yoxdur. Nəticə itibarilə artıq hər hansı bir yəni proaktiv sorğular, yəni rəqəmsal sorğular həyata keçirilikdə məbləğ olmadığından hansısa bir pensiyanın təyin olunması olmur. Əgər əmək fəaliyyəti yoxdursa, avtomatik şəxsə deməli yaşa görə sosial müavinət təyin olunmuş. Çox üzr istəyirəm, siz bunu təkrar qaytardınız mövzunu. Mən ona cavab bir dəfə də verdim və bir də aydınlaşdırım. Yəni, burada sanki mən bunu düz demirəm, bir yanaşması çıxır. Baxın, 1-2006-ya qədər, 2006-dan sonra sığorta stajı hesabına düşməmiş şəxslər siz dediyiniz o 25-ə sığorta stajı hədiyyəsindən istifadə edə bilmir və kapitalın artması səbəbindən faktiki bu pensiya hüququndan məhrum olur. 2. Bu qanun 2017-2019-cu illər arasında işləyibdir. Hər il təxminən səhv etmirəmsə 30-40 min yeni pensiyası yaranır. Həmin o 60 min adama bu qanun bu şəkildə tətbiq olunubdur və gəlib 2019-da birdən düşünüblər ki, yox, burada baxıb bu məsələ belə deyil və o 25-ə sığorta stajını veriblər. Bunu da qoydum qırağa. Gəldi bizim qanun, çatdıq 2045-ci ilə. 2 dənə şərt vardı. 41 kapital toplama şərti, bir də sığorta stajı toplama şərti. Yenə metodologiyamız da yerindədir. Minimum pensiyanı vururuq, biz 144-də hesablamamızı aparırıq bu düsturla. Helə olan təqdirdə 2045-ci ildə sərəncam qəbul olunan gecə nə baş verəcək? Biz yenə də qeyd edim ki, o insanlar pensiya hüququnu itirmir. Bayaq qeyd elədiniz. Məllim, itirir axı. Məllim, kapital, bu İkinci, adam sığorta stajı çatmırdı, kapitalla sığorta stajı formalaşırdı. Mən anlaya bilmədiyim nədir? 45-ci ilə qədər fərdi uçot sistemi 2006-dan tətbiq olunub. 45-ə qədər bunun 50 illik bir, təxminən 40 illik, 39 illik bir tarixçəsi olacaq. 39 il ərzində işləməyən adama pensiya verməyin davasını eləyirik. Valla bu absurd bir şeydir. Bu gün də həmin insanlar deyir. Rəşad müəllim, absurd ideyadır. Nöqsanlığın deyirik. Sistemdə nöqsan var. Çat var sistemdə. O çat aradan qalxmalıdır. Sərəncan birini sevindirəndə. Onda pensiya qanunu gələk birinci maddəsi ləğv olunsun. Sosial müavinət dəmsin. Gəlin, bu qədər bəsit məsələdən danışırıq ki, bunun hesablanması, metodologiyası öngörülən, proqnozlaşdırılan olmalıdır. Elə olduğu təqdirdə siz əmək bazarı legallaşdıra bilməyəsiniz. Nə özəl pensiya fonduna, nə də dövlət pensiya fonduna heç kim pul ödəyir. Hamı bir yar kimi baxır. Əmək bazarını legallaşdırmaq üçün atılmış addımdır. Bu vətəndaşı məcbur edəcək ki, vətəndaş keçsin legal müqavilə bağlı. Təşviq edici olmalıdır pensiya. Əlbəttə təşviq edicidir. 45-ci ildə gedib pensiya hüququ almaq üçün Elnur oturub işləməlidir, rəsmi müqavilə işləməlidir. Müəllim, tamaşaçımız sual verir ki, yaxşı olardı ki, təqaüdə çıxanda bir dəfəlik ödəmə etsinlər. Daha ayın axırını gözləməsin ki, təqaüdçü keçirib yoxsa yox. Hər iki tərəfin canını qurtarardı. Sonra necə yaşasın? Digər tamaşaçımız yazır ki, bu il mənim 65 yaşım tamam oldu, 24 il iş stajım var, əmək pensiyasına çıxmaq üçün 1 il yarım müddətim çatmadı. Buna görə mənə əmək deyil, yaşa görə pensiya təyin edildi. Sizcə bu yanaşma doğrudurmu? Belə olan təqdirdə mən hara müraciət eləməliyəm? Bakı şəhəri Pərviz Nəzərov. Vətəndaş işləməsini davam etməlidir, 25 il sığorta stajını tamamlamalıdır. Və ya sosial müavinət almasını davam etdirməlidir. Yəni, yenə təkrar edirəm, qanunvericiliyin... Həmçinin o da nəyisi fərq eləmir, hansı ilə çıxsa əslində elə minimum pensiyanı alacaq da bu. Bəli, 240 manat minimum pensiyanı da alacaq. Yaşa görə pensiya onun növüdür. Bilirsiniz, sistemimizin, bizim əmək pensiyası haqqında qanunla bağlı mən bir nüansa, nöqtəyə bir diqqət çəkmək istəyirəm. Azərbaycanda pensiya təminat sisteminin iki prinsipi var. Həmrəylik prinsipi, sığorta prinsipi. Həmrəylik prinsipi nədir? Deyir ki, əgər bir vətəndaş 77 yaşdan artıq yaşamağa davam eləyirsə, hansı ki o 65 yaşda çıxdı pensiyaya, 12 il kapitalını böldük, ona ödədik və 77 yaş tamam oldu, amma yaşamağa davam eləyir. Orta ömürdür də bu. Bəziləri 90-100 yaş yaşayır, bəzisi daha tez dünyasını dəyişir. Uzun yaşayan insanların pensiyasını siz kəsə bilməzsiniz. Yəni, ona görə də baxmayaraq ki, bəyax müəllim çox gözəl qeyd elədi ki, məsələnin iki prinsipi var. Bazar iqtisadiyyat prinsipi sosial tərəfi. Bu həmrəylik prinsipi məsələnin sosial tərəfidir. Siz vətəndaşın vəfat etdiyi günə qədər, neçə yaşında olmasına asılı olmayaraq, bugün bizim sistemdə 100 yaşın üzərində 400-dən artıq pensiyası var. Və bu şəxslərin pensiyalarının topladıqları kapital 77 yaşlarında bitib. Bəlkə də daha erkən bitib, çünki o vaxt pensiya yaşları da az idi. Və bəlkə də təxminən 40-50 ildir
kapitalı bitdikdən sonra pensiya ödənişi davam edən şəxslər var. Bu məsələnin həmrəylik prinsipidir. Yəni vətəndaşın pensiyasını dayandıra bilmərik. Bu ödəniş davam etməlidir. Amma digər tərəfdən baxın biz tamamilə sığorta prinsipidir. Sizin kapitalınız bitdi, gəlin 77-də kəsək get, ondan sonra nə edirsən elə acından öl, yaşa, yaşama özün bilərsən. Bunlar deyə bilmərik. Bu məsələnin həmrəylik prinsipidir. Bir də var sığorta prinsipi. Ana istiqaməti olaraq pensiya sığorta hadisəsidir. Pensiya sığorta ödənişidir. Vətəndaş sığorta ödənişi alması üçün əvvəlcə özünü, mülkünü, əmlakını, əmək qabiliyyətini və ya əmək haqqısını sığortalamalıdır. Yenə təkrar edirəm. Bir vətəndaş ömür boyu avtomobilini sığortalamayıb, amma avtomobil qəzasında sığorta şirkətindən pul istəyir. Bizim dediyimiz müqayisə ona bənzəyir. Ömür boyu işləməyim ya da illegal işləyim, sonra gəlim 65 yaşa çatanda deyim ki, mənim pensiyamı dövlət niyə vermir? Yox, müəllim, mən sizinlə orada razıyam ki, bəli, yəni mən razıyam ki, bugün işləməyən, sığorta ödənişi etməyən şəxslərə pensiyanın verilməsi doğru deyil. Bu, işləyənlərin, o zəhməti çəkənlərin, sığorta ödənişi edənlərin haqqına girməkdir. Və xüsusilə də bazar iqtisadiyyatı şəraitində buna gedilməməlidir. Bu, məsələnin bu tərəfi ilə tamamilə razıyam, amma biz bunu demirik, müəllim. Biz bunu bu şəkildə diktə eləmir və o həmrəliyi başa düşdüm. O bütün pensiya sistemlərində o həmrəlik prinsipi onlar yəni yaxşı sözlərdir, ifadələrdir və bu da heç kim cibindən maliyyələşdirmir. Çox bəsit şəkildə. Onsuz da 65 yaşında çatmamış bu ölkədə kişilərin 60% vəfat edir. Onların yığımları işləyən də əmək bazarında, legal işləyən də çox elə kişilərdir. O yığımlarda onun maliyyələşməsinə gedir. Yəni orada, yəni burada bu məsələ... Gəlin elə bu Rəşad bəyin qaldırdığı bu məsələ ardına gətirək. Yaxşı pensiya yaşına çatmır və kişi dünyasını dəyişir. Bu zaman onun yığdığı kapitalın aqibəti necə olur? Və yaxud qadın? Baxın, bizim əmək pensiyaları haqqında qanunun müddəaları bu məsələni konkret tənzimləyib. Qanun deyir ki, əgər vətəndaşın həyat yoldaşı, əri və ya arvadı fərqi yoxdur. Əgər pensiya yaşına çatıbsa və ya pensiya yaşına çatmayıb, 40 yaşındadır, birinci və ya ikinci dərəcə əlilliyi varsa, bu zaman həmin vətəndaş yoldaşının vəfat elədiyi yoldaşının kapitalını tamamilə istifadə etmək hüququna malikdir. Və dünyanın əksər ölkələrində bunun bir neçə hansısa bir proporsiyası istifadə olunur. Məsələn, siz Litvanın təcrübəsini yenə deyirəm, Litva təcrübəsində tam ala bilməz ər arvad. Bir 50%-ini ala bilir. Amma bizim sistem 1% belə azaltmadan ərin pensiyasını qadına-qadın kərə təkdir. Müəllim, bəs övladlara necə? Övladlara gəlirəm. Deməli, əgər vətəndaşın övladı 18 yaşın altındadırsa və yaxud da 23 yaşa qədər əyani təhsildədirsə, yenə də atasının pensiyasını tam olaraq almağa davam edir. Bu halda yox. Gəlin və ya 18 yaşına qədər sağlam imkanlar məhdudluğu müəyyən olunubsa, ömür boyu o pulu almaq hüququ. Tamamilə sağlamdır, ancaq vətəndaş əmək pensiyası yaşına çatmadan dünyasını dəyişir. Artıq onun hesabında toplanan bir vəsait var. Biraz öncə dediyiniz kimi sığortalayıb çalışdığı dönəmləri. O vəsait necə olur? O onun övladına verilə bilərmi? Baxın, bayaq qeyd elədiyim, 18 yaş 23 yaşının altında üzərindədirsə, səhhəti normaldırsa, heç bir xəstəliyi yoxdursa, pensiya yaşına çatmayıbsa, vəfat edənin pensiya kapitalından istifadə etmək hüququ tanımır bugünkü qanun. Yəni, bu bayaq, əmək qabiliyyətli insana o hüquq verilmir. Biraz öncə qeyd etdiyim həmrəylik prinsip əsasında sistem daha erkən vəfat edənin pensiya kapitalını, yəni bu dövlət nəfinə keçmir, bu dövlət və sosial müdafiə fondunun özü üçün israf elədiyi pul forması kimi başa düşülməməlidir. Bu, sırf həmrəlik prinsipidir. Tez vəfat edənin pulunu sığortada da elədi də xanım. Məsələn, maşınızı sığorta edirsə, hadisə törətmədiniz, sizin pulunuzu hadisə törədənin sığorta hadisəsini ödəməyə xərcləyir. Nur müəllim, gəlin, orada da var. Gəlin, bir nümunə qeyd edəcəm. Həyat yoldaşının 70 yaşında dünyasını dəyişir, 260 manat pensiya alır. Yoldaşının isə hələ 60 yaşı var. Yəni, o pensiyanı almır hələ. Nə zaman alacaq o yığılan kapitalı? Pensiya yaşına çatdıqda, qadınların pensiya yaşı bugün 62 yaş yarımdır. O yaşa çatdığı gün, əgər 62 yaş yarımdırsa pensiya hüququ, əgər hüququ qazanırsa, o zaman və ya birinci, ikinci qrup əlilliyi varsa, yoxdur heç bir əlilliyi, sağlam. Yoxdursa, o zaman o pensiya yaşını gözləməli və öz pensiya hüququ varsa, ərinkinlə arasında seçim etməlidir. Və yaxud da öz hüququ yoxdursa, onda ərinin pensiyasını almaq hüququ qazanacaq. Yəni, belə deyək ki, 60 yaşında işsizdirsə, müəyyən mənada övladlarının ümidinə qalmalıdır. Belə deyim də sizə, əmək məcəlləsi ilə
biz pensiya qanunu təkcə belə bir küncə qıstalayıb müzakirə etsək bir yox, biz tamaşaçıların vergisi olmalı. Bəli, mən sadəcə bir qanunu anlamaq üçün ona əlaqəli qanunları da izah eləməyə çalışıram. Əmək məcəlləsi deyir ki, insanların işləmə çalışma yaş həddi 65-dir. Siz sistemdə sosial müdafiə sistemini quranda, baxın, mən belə bir şey deyim, birini qoyub birinə gedirəm məsələnin. İqtisadiyyatda, bazar iqtisadiyyatında belə bir prinsip var, kobra effekti deyirlər. Bu nətər olub? Hindistanda kobraları yığılması üçün dövlət 1 dollardan deyib ki, kim kobra ilan gətsə onu 1 dollardan alacam və ki, kobra sanışmaları azalsın, səhiyyə inkişaf eləsin falan. Bir il keçib 2 milyarda yaxın bir kobra ilanı alıblar, amma sanışmaların sayına baxanda görürlər ki, 10 dəfə artım var. Şərti deyirəm bu rəqəmi. Çox bir şey təzad yaranıb burada ki, necə oldu? Biz 2 milyard kobranı aldıq, amma əslində azalmalı idi. Nə baş verib? Araşdırma aparanda məlum olub ki, bu insanlar kobraları daha da təbiətdən yığmaq əvəzində evlərində fermalar düzəldiblər, kobra fermaları. Orada artırıb dövlətə satırlarmış, pul qazanırlarmış. Bu zamanda onları sancırmış, saxladı, qaçırmış, kəndə girirmiş falan filan. Bu formada sanışmalar artırmış. Baxın, sosial sahədə kobra effekti anında baş verir. Siz əgər xanıma ərinin pensiyasını 60 yaşında versəniz, həmin gün ərizəsini yazıb işdən çıxacaq. Nə baş verdi? Onu tərs təşviq edirik. Tərs təşviq edirik. Əmək bazarından çəkirik. Bizim işimiz insanları əmək bazarında saxlamaq olmalıdır. Əmək bazarından dartıb gətmək yox. Onları tənbəlliyə öyrətmək yox. Əksinə, insanlar çalışmalıdırlar. Aydın, Cəbar müəllim, buyurun. Mən bir məsələyə münasibət bildirmək istəyirəm. Dediniz ki, əlaqəli qanunlarla yəni şərh eləmək istəyirsiniz. Əlaqəli qanunlar deyəndə birinci əsas qanunumuz Konstitusiyadır. Konstitusiyada mülkiyyət hüququ təsbit olunub. Konstitusiyanın 13-cü maddəsində, 29-cu maddəsində. Pensiya məbləği də, o da mülkiyyət hüququnun elementidir. Yəni, o da mülkiyyət hüququ vətəndaşın əldə eləyəcəyi məbləğdir. Və əgər sığorta hadisəsi baş verənə qədər və ya baş verəndən sonra bu vəfat eləyirsə, və bunun vərəsələri var. Vərəsəsi hələ pensiya yaşına çatmır. Bu artıq onun həmin o vərəsəli hüququnu məhdudlaşdırır. Və nəzəri cəhətdə mümkündür ki, bax, bayaq siz dediniz 62 yaş yarım, amma özünüz də bilirsiniz ki, hələ 2027-ci ilə qədər bu yaş arta-arta gedir. Hər il 6 ay, bu kifayət qədər böyük rəqəmdir. Yəni, qadın bugün baş vermiş o hadisəyə görə hələ iyul ayında 62 yaş yarım, gələn il 63 yaş, beləliklə gedib haradasa 64-65 yaşında bu həmin pensiyanı əldə edə bilər. Ona can o ölsə, qadın da ölsə, həmin məbləğin aqibəti necə olur bəs? Hansı ki, bu, yenə deyirəm, bu da mülkiyyət hüququnun obyektidir, pensiya məbləği, toplanmış pensiya məbləği. Həm Konstitusiya ilə bu təsbit olunub, həm də Vərəsəli İnstitutu mülki məcəlləri ilə. Yaxşı, mən də bir dənə sual verim onda. Mən avtomobilimi sığortaladım. Bütün il boyu sığorta hadisəsi törətmədim. 70 manat pul ödəmişdim. İl tamam oldu, batdı. Məncə bu onu sığorta şirkətindən tələb edə bilərəm. Sual bəsit verirəm, xahiş edirəm. Nə olar, cavab verin. Verməlidir ki, o da mənim mülküm idi. Məlim, o sığorta polisi də mənim haqqım idi. Siz dediyiniz mülki sığortadır. Olsun kasko sığorta, icbari sığorta, fərqi yox. Onun üçün sığorta hadisəsinin baş verməsi lazımdır. Burada da sığorta hadisəsi baş versin, verək də. Siz dediyiniz sığorta ilə bu sosial sığortanı qarışdırmayaq da. O sığortanı niyə qarışdırmırıq? Mənim üçün də sığortadır. Misal çəkirsiniz. Hindistandan yaxşı misal çəkdiniz. Ümumiyyətlə siz dediyiniz sığortanın baş verməsi, yəni yaranması, bu ingilis tacirlərinin dəniz qullarından özlərini müdafiə eləməsi, özlərini sığortalaması istəyi nəticəsində baş verir. Yəni 20 nəfər tacir birləşib belə qərara gəliblər ki, əgər filan müddət ərzində bunlardan hər hansı birinin gəmisini quldurlar talan eləyərsə və bu o tam bankrot olmasın deyə, müflis olmasın deyə, qalan 19-u yığılıb onun həmin o ziyançılığını qarşılayır. O sığorta başqa sığortadır. Yəni, siz o sırf sığorta sözündən tutub analog yapara bilməzsiniz o hadisə ilə sosial sığortanın arasında. Analog yapara bilməzsiniz. Xeyr, mən razı deyiləm. Yəni, sosial sığorta da sığortadır. Bizim sistemi sığortadır. Təşviq edici edə bilər. Çünki bizim insanlar digər məsələn icmalarla məqsədə bu məsələni mən xeyli görüşlər keçirir icmalarla real olaraq bu maraq qruplarına müzakirə edir. Bizim insanlar övlad pərəstdir. Yəni gələcəyi uzun müddətli düşünəndir. Özünə olmasın, övladına olsun. Varislik hüququnun təsbit edilməsi söhbət ondan getmir ki, 100% kapitalın transferi. Hansısa formada varislik hüququnu indi var. Bizdə varislik hüququ yığım hesabınadır.
yığım hesabı könüllü şəkildə ödənilən vəsaitdir ki, o da praktikada istifadə olunmur. Çünki könüllü heç kim hesabına, yəni ahıllıq dövrü üçün pul yığmır. Buna görə də varisi hüququnun təsbit edilməsi bizim sistemi təşviq edici edə bilər ki, insanlar əməyini legallaşdırmağa meyilli olar. Gəlin öncə dinləyək, sonra buyurun. Çünki legallaşma, əmək bazarının legallaşması təkcə, yəni sadəcə deyək ki, Vergilər Nazirliyinin, İqtisadiyyat Nazirliyinin marağı deyil də. Eyni zamanda həmçinin uzun müddətdir dövlətdən transfer alan, dövlətdən pul alınıb onun hesabına özünü saxlayan Dövlət Sosial Müdafiə Fondunun Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinin maraqlarıdır. Və burada da dediyim kimi, məsələnin həll yolu ən yaxşısı nədir? Əmək bazarı legallaşır, ödəyici sayı çoxalır, sığorta və bu da fondun gəlirlərinin artmasına, özü-özünü dolandırmasına və yaxud da ki, daha çox pensiyə verməsinə imkan yaradır. Bunun üçün də təşviqlərdən istifadə olunmalıdır. Təcrübə də görsədir. Yəni, adi ƏDV-nin geri qaytarılması mexanizmi kiçik bir mexanizmdir. Çox bəsitdir. 2 manat, 1 manat qəpiklər verməklə insanların onu tələb etməsinə və son nəticədə dövlətin büdcəsinin qazanmasına, yəni dövriyyənin də legallaşmasına səbəb olur. Burada varislik hüququnun təsbit edilməsi, valla, 2 qat, 3 qat əlavə yığım imkanı yaradacaqdır. Elnur müəllim, söz sizdədir, buyurun. Səmərə. Baxın, mən avtomobilimi bu il sığorta eləmişəm. 70 manat pul vermişəm. İyul ayında vəfat elədim. Varislik hüququna gətirirəm də, demirsiniz varislik, 70 manat pul ödəmişəm ora, məsələn. Mənim oğlum, qızım, yoldaşım, o 70 manatı sığortadan ala bilər. Varislik hüququ. Amma sığorta müddəti bitənə qədər o istifadə edə bilər, müəllim. Yox, 70 manatı almır, amma sığorta müddəti bitənə qədər o hüququdan istifadə edir. Yox, mən üzr istəyirəm. Mən bir dənə fərqi deyim. Vəfat edən də yaşasın, 65 yaşa çatsın, onu alsın. Siz dediyiniz sığorta haqqıdır. Sığorta haqqı artıq sığortalının mülkiyyətindən sığorta şirkətinin mülkiyyətinə keçmiş özgənkiləşdirdiyi məbləğdir. Yaxşı, sığorta hadisəsi baş vermir. Ancaq pensiya yığım hissəsi. Bu özgənkiləşdirilmiş məbləğ deyil. Sığorta hadisəsi baş versin, ödəyək. Məlim, baxın, sığorta hadisəsi baş versin, vətəndaş 65 yaşa çatsın. O şərtlər yumuşalmalıdır ki, sığorta hadisəsi baş versin. Yaşa çatsın, sığorta haqqını alsın. Şərtlər sərt olan deyil baş verir. Mesajlarınız çoxdur, İlqar müəllim, buyurun. Mən sonda bir istəyirəm, verilişin sonuna yaxınlaşırıq. Mən sizə elə bir təəssürat yaratmasın ki, ümumiyyətlə biz pozitiv məqamlar, pozitiv məqamlar var. Məsələn, o sığorta məbləğinin vətən övladlarına arasında bölüşdürülməsi məsələsidir. Müəyyən o əmək kateqoriyasında işləyən insanlar var ki, aviasiya sahəsində çalışanların eyni zamanda o hipoviz vəzdən əziyyət çəkib liliputlar dediyimiz inciməsinlər məndən indi o adlandırma belədir. Onların bəli o sığorta stajının aşağı ilin aşağı endirilməsidir. O cümlədən hərbi sahədə çalışanların bunlar hamısı pozitiv məqamlardır. Bizdə mən istəyərdim ki, vətəndaşlarımızda və həm də sizlərdə elə təəssürat yaranmasın. Biz pozitiv məqamları sadəcə olaraq qeyd eləmirik. Xeyr, burada müəyyən pozitiv məqamlar var. Amma 65 yaşa qədər pensiyanın saxlanmasında biz pozitiv fikir deyə bilmərik. Ümumiyyətlə, onun hesablama metodologiyasının özü hər il 6 ay, hər il 6 ay, hər il 6 ay və 2027-ci ildə qadın xanımların da belə deyək, pensiya yaşının 65-ə çatdırılması mexanizminin özündə bir anormallıq kimi görünən məqam var. Niyə? Çünki mən baxıram, məsələn, Latviyada bu yoxdur, Estoniyada bu yoxdur. Ümumiyyətlə, fikir versək, əgər məsələn, Ukraynada hər ikisi 60 yaşdır konkret və yaxud da ki, Orta Asiya ölkələrində ümumiyyətlə 58-55, bayaqları Rusiyada süzeçdə dedilər, süzeçdə düz demədilər. Xanımlar 55-dir, kişilər 60 yaşdır, pensiya yaşları. Yəni, konkret yaş həddi qoyub və bu üstə gəl 6 ay, bu nə mexanizmdir, niyə belə olmalıdır? Ümumiyyətlə, məntiq hardandır? Və mən, bax, burada mən deyirəm ki... Əmək qabiliyyətli yaş həddə 65 də mənə... Yox, başa düşdüm, müəllim, mən başa düşdüm. Gəlin, bütün suallara Elnur müəllim cavab verir. 2027-ci ilə qədər 6 ay altırılmağında məntiq nədir? Yəni, bu tipli məsələlər... Gəlin cavab alaq. Bəli, mən sonda deyirəm ki, bu məsələlər həqiqətən də... Sona hələ var, danışacaq. Vaxtımız var. Gəlin bu məsələyə aydınlığa gətirək. Metodologiyanın özündə ciddi böhrəm var. Buyurun, söz sizlədir, Kəmran müəllim, buyurun. Aradan qaldırılsın. Yaş həddinin dəyişməsi ilə bağlı islahat desək və yaxud dəyişiklik desək aparılarkən bu yaş həddi artırılmalıdır. İndi necə olsun, bunu bir anda 60 yaşdan 65 yaşam, bəs bu illər ərzində
insanlar pensiyayla təmin olunmalı. Ona görə bu mərhələlərlə, yəni hər il 6 ay artırılmaqla öbür dövlətlərin təcrübəsində niyə yoxdur bu? Yox, gəlin biz belə deyək, ola bilsin ki... Bizim dövlət indi artırmaq istəyir, hansı bir metodun artırmaq? Yox, qardaşım, o biri dövlət artırmayıb, qoyub orada 55-60. Gəlin də ona başqa bir... Bəlkə də 10 ildən sonra onu eləyəcək, 60-65, 10 ildən sonra. Gəlin, nəzər tərəfdən bir yanaşaq da. Buyurun. Məsələn, biz istəyirik ki, insanlar daha uzun yaşasın, yoxsa istəyirik ki, insanlar daha qısa yaşasın? O bizim istəyimizə bağlı deyil ki. O bizim istəyimizə bağlı deyil. Mən uzatmam. Gəlin, mən bir dənə misal çəkim sizin üçün. Mən bu yaxınlarda bir hadisə başıma gəlib. Bir dostumun anası ilə görüşmüşdüm onu analar günündə təbrik eləmək üçün. O deyir ki, mənim 65 yaşımda 45 il işlədiyim məktəbdən pensiya çıxardıblar. Ən azından 2 ay qalıb. Yəni, uşaqları bitirərdim, yekunlaşdırardım və ondan sonra çıxardım. Yəni, hamı pensiyaya tez çıxmaq istəmir. Onun da həlli yolu var. Əlavə xidmət müqaviləsi ilə çalışdırsınlar. Mən fikrimi tamamlayayım. Siz danışanda mən qorxum etməmə şərti ilə eləmək olmaz. Mən fikrimi tamamlayayım da. Məcburi onun pensiyaya çıxması. Məcburi başqa şeydir. Pensiya almaq hüququ. Bu başqa şey. Cəbər müəllim, gəl sualı belə qoyaq. Mən fikrimi tamamlayayım. Yəni, birinci sual, niyə dövlət pensiya yaşını artırır? Sual budursa, ona başqa cür cavab verməlidir. Yəni, mən bilmirəm. Amma pensiya yaşını artırmaq qərarı veribsə, istənilən metodunu artırsa, biz onsuz da narazı qalacaq. Məntiqlə, yəni ki, hansısa bir metodla pensiya yaşını artırmaq istəyir dövlət. İndi o vacib sualdır ki, niyə artırmaq istəyir? Cəmiyyətdən baxmaq sosial gəlin, o suala Kamran müəllimə cavab alaq. 65 yaş çoxdur. Bayaq bir... İlqar müəllim, sualı verdiniz, gəlin Kamran müəllimə cavab alaq. Bilirsin, biz istənilən cəmiyyətdə, məsələn, bugün 65 yaşı müzakirə edirik. Gəlin, adını çəkdiyimiz ölkələrə gedək, tez 55 yaşdır. Gedək orada insanlar arasında bir soru keçirək, onlar deyəcək ki, biz istəyirik ki, 50 yaşında pensiya olsun. Və s. belə müxtəlifdir. O doğrudur, vergidir, bu yaş məsələləridir. Bunlar hər zaman negativ informasiya. Yəni, insanların rəylərini biz alsaq, təbii ki, bu cür nəticələrə gələ bilərik. Və bir məqamı qeyd edim ki, dünyanın bəzi inkişaf etmiş ölkələrində də yaş həddinin hətta bundan artıq olması ilə bağlı məsələlərə də baxılmaqdadır. Və ümumilikdə bizim söhbətlərimizdə səsləndirilən fikirləri hansılar ki, bugün hələ ki qanunvericilikdə yoxdur. Bəs bunlar necə? Bu məsələlər Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyində, məsələn, bu siyasət həyata keçirən, yerinə yetirən orqanda müzakirə olunurmu? Bəli, bu məsələlər, bu fikirlər nazirlik çərçivəsində də zaman-zaman müzakirə olunur. Və söhbətimizin əvvəlində elə hər biriniz qeyd elədiniz ki, əslində hansısa bir addımların atılması bir anda baş verməsi mümkün deyil. Və bu məsələlər hər biri müzakirə olunur. Bu səslənən fikirlər biz də bu ölkənin vətəndaşları və orada səslənir. Və təbii ki, o hüquqdan söhbət yerisə bu həm də bizim hüququmuzdur, öz hüququmuzdur, elə deyilmi? Deməli, bu məsələlərə biz də biganə deyilik. Ancaq təbii ki, imkanlar araşdırılmaqla, söhbətimizin əvvəldə Elnur müəllimin dediyi məsələlər öz həllini tapmalıdır. Bir sıra məsələlər birlikdə baxılmaqla bu islahatlara gedilir. Biz gəlin elektronlaşma məsələsindən danışaq. Deməli, elektronlaşma 2019-cu ilin yanvarın 1-dən tətbiq olunur. Həmin tarixə qədər biz və bizim ətrafımızda olan insanlar nə qədər sənədlər axtarırdılar, əldə edirdilər ki, pensiya təyin olunması üçün müraciət etsinlər. Bugün hansı vəziyyət var? Elektronlaşma mahiyyətə təsir eləməyən məsələdir. Yox, biz mahiyyət haqqında danışırıq, amma eyni zamanda bu... O yaxşıdır, amma o ümumi bir prosesdir. O bizdə də gedir, Gürcistanda da gedir, Ermənistanda da gedir, o dövlətin bütün strukturlarında da gedir. Gürcistanda pensiya 110 dollar. Əgər mahiyyətdən artsa, qonşu Gürcistanda 110 dollar. Gəlin bir-birimizi dinləyək, lütfən. Və sonra dərhal tamaşaçıların suallarına keçək. Buyurun, fikrinizi tamamlayın. Yəni, biz əslində onu demək istəyirik ki, aparılan işlər doğrudan da müsbətə doğru getməkdədir. Və bugün vətəndaşların böyük əksəriyyəti DOST mərkəzinə əslində əmək pensiyasının təyin olunmuş artıq heç müraciət etmədən, o heç bir dövlət orqanına müraciət etmədən təyin olunmuş əmək pensiyasına yenidən baxılması üçün müraciət edir. Məsələn, 6 il işləyib, onun yenidən hesablanması üçün müraciət edir. Əmək müqaviləsinə xitam verib, gəlib onun, yəni artıq əmək pensiyasının təyin olunması üçün müraciətlərin sayı azalmaqdadır. Və mən əlavə eləmək istəyirəm ki, bu hal-hazırki layihə ilə
Kamran müəllimin qeyd elədiyi 6 ildən bir hesablamalar, eləcə də çox uşaqlı analara və atalara pensiya təyinatı, bir növdən digər növə keçirilməklər, bunlar hamısı proaktiv qaydada olacaq. Aydın. Yəni, bu dəyişdən sonra onlar da olacaq. 3 uşağı yendirin. O 5 uşaq çoxdur. Vaxtımız yekunlaşmaq üzrədir. Bunun üçün də sualların cavabını çox qısa-qısa və konkret olaraq istəyəcək. Başlayaq. Tamaşaçımız yazır ki, 59 yaşım var, 5 uşaq anasıyam, yoldaşım rəhmətə gedib. 2006-2018 il stajım, 2016-cı ildə 2 ay işləmişəm. Mən nə zaman pensiyaya çıxa bilərim? 25 il sosial sığorta stajı olduqda və ya 2006-cı ildən sonra kapitalı varsa proaktiv qayda edilir. 2 ay işləyibdir, deməli 1 ildən sonra pensiya hüququ əldə edilir. 65 il azaldır. Yox, 1 ildən sonra, əksinə artıq bu qayda qəbul olunacaqsa, yaşı tamamlayıbdır. Sadəcə olaraq müraciət etməlidir dost mərkəzlərinə. Müraciət etsin, əgər onun 2006-dan sonra kapitalı varsa və ya 25 il sığorta stajı varsa, yaşa görə əmək pensiyası təyinatı aparılacaq. 18 il staj. Orada baxılacaq. 2 ay məsələsi var idi 2006-dan sonra. 2016-cı ildə 2 ay işləmişəm. 2016-cı ildə bəli. Yox, sığorta stajı varsa, ödəyibsə, yəni işləmişəm anlayışı bəzən dəyişir. İstənilən halda sığorta haqqı ödəyibsə 2006-cı ildən sonra həmin şəxslərin müraciət əsasında pensiya təyinatı hüququ qazanacaq. Mən deyim ki, layihə qüvvəyə minən kimi həmin xanımın da statusuna, hüquqına baxılacaq. Bəli, hüququ proaktiv şəkildə sistem baxacaq. Əgər xanımın hüququ varsa, o zaman biz onu avtomatik təyinat aparacaq. Bu layihə hardasa təxminən may, iyun ayının əvvəllərində böyük ehtimal ki, imza üçün cənab prezidentə təqdim. Orada bir məsələni soruşum. Xanıma bu qayda ilə 62-6, 5 il çıxanda 57 yaşından 1 il 6 ay təxminən keçibdir də onun hüququnun təsbit olunması. O avtomatlaşdırılmış sistem təsdiq verəndə nə qədər müddət əvvələ qayıdır? Orada 6 aydır yoxsa bütöv o dövrü kompensasiyası edilir? Deməli, vətəndaşın pensiya təyinatı proaktiv təyinat aparıldığı gündən həyata keçiriləcək. Sadəcə qərar verildiyi tarix hüququnun yarandığı tarixdən olacaq. Və əgər qərar verildiyi tarix, hüququn yarandığı tarixdən 3 ildən daha azsa, mən hesablayıram ki, 57 yaş təxminən ola bilər. İl yarım olardı təxminən. Təxminən 2 il yarım ola bilər ən yaxşı halda. O da 3 ildən az olduğuna görə o bütöv dövrün də fərq məbləğini geri alacaq. Hansını alır? Digər tamaşaçımız yazır ki, insanlar onu da bilmir çox vaxtı. Digər tamaşaçımız yazır ki, insan 41 il əmək stajına malikdir, ancaq sığorta stajı yoxdur. 180 manat sosial pensiya alır. Bu nə dərəcədə doğrudur? Bəs vətəndaşın əmək haqqından tutulmaları necə olacaq? Mən anlaya bilmədim. Əmək haqqından tutulma olubsa necə sığorta stajı yoxdur? Əmək haqqından tutulma olmayıbsa... Əmək stajı ilə qarışdırır müəllim. O 2006-ya qədər əmək stajı olur. İcazə verin, mən münasibət bildirim. Buyurun. Ehtimaldan onunla qarışdırır. Ümumiyyətlə, 2006-cı il yanvarın 1-nə qədər, yəni hal-hazırda qüvvədə olan əmək pensiyaları haqqında qanun qəbul olmana qədər ümumi əmək stajı, yəni əmək stajı dedikdə elə sığorta stajı, bu əslində eyni anlayışlardır. Həm təhsil müddəti ora daxildir, əyani təhsil müddəti, peşə təhsil müddəti və bunlar hamısı hesablanır. Bu 41 il ümumi stajı varsa, yəqin ki 2006-cı ilə qədər elə çıxır da 25 ili tamam olmalıdır. Baxmaq lazımdır, baxır hüququ, yaşı nə zaman tamamlanıb. Çünki bugün əgər 41 ildirsə, 16 ildir fərdi çot sistemi qüvvədədir. 41-dən 16 çıxanda baxmaq lazımdır. 25-i tam tamamlayıb yoxsa yox. Məlim, yəni nə demək istəyirəm? Əmək stajı, biz bəzən hansı hallara rast gəlmişik? Demək, vətəndaşın əmək kitabçasına yazılıb ki, filan müəssisədə işləyir. Peçat, qol, hər şey qanunu yerindədir. Vətəndaş işləməyə davam edib orada. Heç öyrənməyib, maraqlanmayıb ona sığorta haqqı ödənilir yoxsa yox. Bugün gəlir müraciət edir bizə, biz ödəmə qəbizlərini yoxlayırıq, keçmiş tarixi ki, nə qədər ödənişlər olunub-olmayıb bu. Məlum olur ki, onun 30 ildir işləyir, amma cəmi 10 ilində və ya et yoxdur ümumiyyətlə, sığorta ödənişi aparılmayıb deyə. O vətəndaşın problemi deyil axı. Məsuliyyəti kim daşıyır bu zaman? Yox, burada işə götürənin məsuliyyəti. Bəli, bəli, işə götürənin məsuliyyəti. Ona vətəndaş əvvəla, gəlin real danışaq, heç bir işçi işə götürənin işinə o dərəcədə dərindən müdaxilə edə bilməz ki, sən mənə bu əmək haqqını alırsa elə şükür eləyir, gedir. Hələ örgənsin ki, bir audit də keçirsin, orada görsün sığorta. Tam razıyam sizdən. Məlim, tam razıyam sizdən. Və biz bu problemin həlli üçün, məlim, bu problemin həlli üçün biz bir sistem qurmağa çalışırıq. Biz sistem qurmağa çalışırıq. Məlum olduğu kimi, mayın birindən əmas deyə əmək müqaviləsi, alt bildirişi əmək və məşğulluq alt sistemi fəaliyyətə başladı. Bu alt sistemdə bir bölmə olacaq.
vətəndaşların əmək haqqını şirkət ödəməmişdən əvvəl, məsələn, bugün ipoteka kreditlərində bu cürdür. İpotekası olanlar varsa onlar bilirlər. Məsələn, məndə ipotekam var, hər ay ödəyəndə onu bilirəm. Sizə əvvəlcə şərt qoyur sistem ki, siz sığortaqlarını ödəyin özünüzə görə, birgə borcağına görə, bina evə görə sığortaqlarını ödəyikdən sonra sizə əsas məbləğə icazə verir ödəniş etməyə. Əsas məbləğ ödəməsəniz, həmin mülki 2 ay sonra sizin ixtiyarınızdan alır. Eyni sistemi əmək haqqı sistemində qurmaq üzərində işləyirik. Necə olacaq? Elnur Abbasov əmək nazirində işləyir. Mənim əmək haqqımı karta ödəməmişdən qabaq, mənim işə götürənim bütün vergilərimi, sığortamı, işsizlikdən, tibbi, sosial hamısını ödəyəcək. Ödədikdən sonra sistem ona icazə verəcək ki, o mənim əmək haqqımı köçürmə təlimatı verə bilsin. Və mənim artıq maaş kartıma əmək haqqı köçəndə mən əmin olacağım ki, may ayı üzrə mənim bütün sığortaqlarım ödənildi. Bəs bu sistemə kimi necə proseslər? Bu sistemə qədər mənim onların hər birinin, həmin vətəndaşların, həmin sığorta edənləri məhkəməyə verib öz hüquqlarını bərpa etmək hüququ var. Yəni buna o da real deyil. Yəni var. Müəllim, çox üzr istəyirəm. BP-ni məhkəmədə udanlar var. BP kimi beynəlxalq korporasiyanı məhkəmədə udanlar var. Söhbət şirkətin nüfuzundan getmir, işə götürənin nüfuzundan getmir. Söhbət məsələn elə ən zəif, o qədər də dərindən hüquqi anlayışı olmayan adam da gedib iddia müddətinin tətbiqi barədə ərizə versə, köhnə müddət, yəni söhbət 20 ildən, 30 ildən, 15 ildən gedirsə, o həmin 15 il qabaqki sosial sığorta stajından bağlı ödənişləri bərpa elətdirə bilməz. Və ya belə hallar var. Məsələn, vətəndaş işləyib, əlində əmək kitabçası var, möhür var əmək kitabçasında. Həmin əmək kitabçasına vurulmuş möhürün sahibi olan hüquqi şəxs artıq yoxdur. Kalxoz. Mövcud deyil. Və çoxdur belə hallar. Bu, xüsusən müstəqillik əldə elədiyimiz ilk dövrlərdə olub. O ki, deməli, iş yerlərlə bağlı problemlər oldu. Müəssisələrin özünün maliyyə təsərrüfat fəaliyyətində olan çətinliklərlə əlaqədar işçiləri kütləvi halda öz hesabına məzuniyyata buraxdılar. Yəni, təbii ki, öz hesabına məzuniyyata buraxırsa, bu halda heç bir əmək haqqı da ödəmir, sığorta haqqı da ödəmir, sosial sığorta da ödəmir. Bu halda da, bax, o da vətəndaşın pozulmuş hüququdur. Hansı ki, onu məhkəmələr deməli bir il müddətində tanıyırlar, yəni məhkəmə praktikasında bir ildən artıq olmayan müddətə, baxmayaraq ki, sosial sığorta ödənişi olmayıb, onu məhkəmələr tanıyırlar. Amma sizin təşkilat tanımır. Mən sizə deyim ki, 2006-cı ildən bu yana məhkəmə qətnaməsi ilə pulunu qəpiyinə qədər bərpa etdirən, hətta faizi ilə belə, indeksasiya faizi ilə belə alan vətəndaşlarımız var. Siz bundan məlumatlısınız. Yəni, bunu 2006-cı ilə qədər bilirsiniz ki, 2006-cı ilə qədər olan vətəndaşların pensiya təminatları haqqında qanuna görə əyani təhsil müddəti bayaq da qeyd elədim və peşə təhsil müddəti onun ümumi əmək stajına daxil olurdu. Bununla bağlı Ali Məhkəmənin icmal məktubu da var sizin təşkilata. Bu dəqiqədə olunur məlum. Axı tanımırlar. Onunla kassasiya şəhərdir. Xeyr, məlum. Bütün apellyasiya kassasiya bir olan yanlış məlumatdır. Son bir ildir o stajlar 2006-cı ilə qədər tamamlanmış əyani təhsil. Nə deməkdir bu? Vətəndaş 2004-cü ildə artıq diplomunu alıb da. 2004-cü ildə universitetə girib, 2008-də qutarıb, onlar yox. 2006-ya qədər, yanvarın 1-inə qədər o hüququ qazanmış, diplomu əlinə almış şəxslər. Yəni 2005-ci ildə bitirmişlər. Gəlirlər Kamran Müəllimgilin dost mərkəzinə, ərizə ilə bir dənə ərizə və diplomun orijinalı lazımdır. Heç notarial təsdiqi də lazımdır. Elnur müəllim, mən 2006-cı ildə universitetə daxil olmuşam, 2010-da bitirmişəm. Demək ki, məndə sayılır. Xeyr, sizin uyğunuz yoxdur. Mən də eləyəm, məndə də uyğunuz yoxdur. 92-də qutarmışam, o tanınır. Bəli. Siz mənim əmək stajıma əlavə olunur. Bəli. Onun üçün sənədlə dost mərkəzinə yaxınlaşmalıdır. Digər tamaşaçı sualı ilə davam edək. Tamaşaçımız soruşur ki, 15 il iş stajım var, ali təhsilliyəm. 1992-ci ildən işləmirəm, mənə əmək pensiyası düşmür. Bəs mənim 15 il stajım və ali təhsilim necə olsun? Yəni, qanunun dediyi müddialarla ona sığorta stajını tamamlaya bilmir və hüquqdan istifadə edir. 15 ildən başqa təhsil müddəti də var. O barədə yazmayıb. Ali təhsili var. Demək ki, var. Gəlib 20 il eləyirdi. Baxır bizə. 20 il eləyirsə, bir 5 ildə işləsin. Və yaxud da pensiya yaşını tamamladığı gün ona pensiya hüququ yaranmasa belə, yaşa görə sosial müavinət veriləcək. 180 manat da alazır da məbləği yaşa görə malı. Daha bir mesaj var. Tamaşaçımız qeyd edir ki, Lənkərandan yaz. 25 sığorta stajı hədiyə veriləcəkdir. Bir cay işləsə.
hesabına sığorta otursa, amma gecdir, 2019'dan tezdir. O artıq keçirdi. Lənkarana Şəhli xanım yazır, 55 yaşım var, şəkər xəstəsiyəm. Hər yerdən, heç yerdən gəlirim yoxdur. 19 il dövlət işində işləmişəm. Pensiya yaşı azaldılsa daha yaxşı olar. Xahiş olunur, bizi kimləri nəzərə alın. Çox çətin vəziyyətdə yaşayıram. Digər tamaşaçımız yazır ki, mən Xalıqov Şəmsəddin 62 yaşım var, 36 ildən artıq ümumi stajım, 15 ildən çox zərərli işə görə stajım var. 2017-ci ildən məni süründürürlər, qoymurlar çıxın pensiyaya. Bu günə kimi məhkəmə yolundayam. Bəhanələri də odur ki, 2006-cı ildə qüvvədən düşmüş qanunun 13-cü maddəsi imkan vermir. Halbuki 2006-cı ilə kimi 27 il stajım var. 3 gündən sonra apellyasiya şikayəti verməliyəm. Hazırki qanunun 9-cu maddəsi hüquq verir ona. Bəli, bəli. Deməli, bu dəyişiklikdən sonra, hal-hazırda müzakirə etdiyimiz qanun qüvvəyə mindikdən sonra, elə mən fürsətdən istifadə edib bunu demək istəyirəm ki, hal-hazırki layihə təxminən 20 minə yaxın insanın hüququna birbaşa, çoxsaylı da çox, 100 minlərlə insan isə dolayıyla hüquqlarına müsbət təsir olacaq. 20 minin içərisində konkret təxminən 6-7 min nəfər müəllimin qeyd etdiyi ağır işlərdə işləyənlər də mal. Nə baş verir? 2017-ci ildə baş vermiş həmin maddədə qəbul olmuş, yeni, əlavə edilmiş yeni normalar onların hüquqlarında məhdudlaşmaya gətirib çıxarmışdı. Bu dəyişikliklə biz orada heç bir məhdudiyyət qoymamışıq. Qanun qüvvəyə mindiyi günün sabahı günü həmin o 4 il ərzində, keçən 4 il ərzində bu hüquqdan məhrum olmuş şəxslər də bu pensiyadan hüquqdan istifadə edə biləcəklər. Burada kimlər daxildir? Kapital tələbini ödəmirdilər. Məsələn, qadınlarda bu il o maddə üzrə qadınlardan 64.400 manat səfrəməmsə kapital tələbi olunur. Qanun müddəsinə görə. Bu düşəcək olacaq 25 il və ya 34.560. Yəni, ola bilər ki, xanımın 40 min kapitalı var idi, hüquq əldə edə bilmirdi. Belə çoxsaylı faktlar var. Ardası 6 minə yaxın insan. O da varsa müraciət etsin DOST mərkəzinə. Hüquqa bir də təkrar baxaq. Ola bilər ki, bu dəyişikdən sonra onun da hüququ yaranacaq. Bəli, həmin tamaşaçımıza üst duruq ki, ərazidəki DOST mərkəzinə müraciət eləsin. Bir orqan olmalıdır da. Necə məlim? O hesab edir 17 il zərərli iş stajım var. O zərərli iş olduğunu təsdiq edən bir orqan var. Böyük ehtimal ki, müəllim, niyə mən o detallara girmədim? Artıq müəllim bizdən o şeylərin müzakirəsini edibsə və apellyasiya məhkəməsinə qədər gedib çatıbsa, demək ki, o arayışı alıbdır, onlardan məlumatlıdır. Tamaşaçımız yazır, Salyandan Yaşar Hüseynov, 35 il stajım var, 10 ildə dövlətə sığorta ödəmişəm. Adam var ki, 25 il stajı var, o da 240 manat alır, mən də. Bu necə olur? Deməli, əmək pensiyaları haqqında qanunun bəhq qeyd etdiyim məsələlər var. Sosial sığorta prinsipi və həmrəlik prinsipi, humanizm prinsipi. Biz sosial müdafiəni təmin etmək üçün minimum pensiya həddini aşağını yuxarı qaldırdıqca həmrəlik prinsipini təmin edirik. Amma bu sığorta prinsipini pozur. Təəssüf ki, həmrəlik prinsipi ilə sığorta prinsipi bir-birinə zid prinsiplərdir. Və maraqlısı budur ki, bütün dünya pensiya təminatı sistemlərində bu ikisi eyni anda tətbiq olunur. Yəni, bunu bir-birindən ayrı edə bilməzsiniz. Dediyim kimi, bu avtomobil deyil, bu insandır. Burada sosial faktorlarda nəzər alması. Ona görə həmrəlik prinsipi və sosial sığorta. O baxımdan, yəni o faktlar var, xanım. Yəni, biz də onları bilirik ki, bəzən bir kəsim insan 40 il işləyir, 45 il işləyir və yaxud daha yüksək vəzifədə işləyib, aşağı vəzifəyə düşdüyən adama da neyini pensiya alır? Bu, həmrəlik prinsipinin yaratdığı faktdır. 50 yaşım var, 8 uşaq anasıyam, 15 ildə iş stajım var, mənə pensiya düşəcəkmi? Əgər 2006-cı ildən sonra işləyibsə, kapitalı varsa, 2018-1 yula qədər. Qanun qüvvəyə minəndən sonra proaktiv. Aha, tamamlayın. Proaktiv təyinat aparılacaq. Hərbi qulluqçu olmuşam, 2012-ci ildən təqaüddəyəm, 5 aydır təqaüd ala bilmirəm. Hara müraciət etsəm də ancaq gözlədirlər. Mən nə edə bilərəm? Böyük ehtimal ki, müəllimdə əlilliklə bağlı hərbi qulluqçu pensiyası. Çünki bizim yaşa görə pensiyalarda hərbi qulluqçular da malı heç bir problemimiz yoxdur. Faktlar konkret, fragmental olaraq şəxslərdə olur. Onda əlillik müddəti bitir. Yenidən əlillik müayinələrindən keçməlidir. Əvvəlcə əlillik təsdiqini almalıdır, sonra pensiya almalıdır. Ona görə müraciət etsin hərbi həkim komissiyalarına, orada müayinələrdən keçsin. Zaman etibarilə bütün sualları cavablandıra bilmədik, ancaq mövzuya yenə qayıdacaq. Bugünlük bu qədər, sabah davam edəcəyik. Sabah yenə vaxtı yerdən görüşəcəyik. Hələlik.